Salam əziz dostlar, canlı yayımız başlayır. Babat debatdasınız. Orada like işarəsini başlayan kimi proqramımızı tıklayın ki, daha çox insan bizi izləsin. Bugün çox maraqlı proqramımız olacaq. Bəzi qaranlıq məqamların üzərindən işıq salmağa çalışacağıq. Dinşünas, ilahiyyatçı Elşad Miri qonağımız. Elşad bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm, çox sağ olun. Kəmal. Çox sağ olun əziz qonağımıza biz təşəkkür bildiririk vaxt tələb gəldiyinə görə. Əziz tamaşaçılarımıza isə like işarəsindən başqa kanalımıza abunə olmağı rica edirik, tövsiyə eləmirik. Rica edirik ki, çünki siz canlı yayım zamanı əgər kanalımıza abunə olsanız, abunəsiz baxırsınızsa, bir nəfər 10 nəfəri dəvət edəcək. Yəni, bu proqram 10 nəfərin önünə çıxacaq. Like işarəsini tıklasanız da, eynən bir nəfər 10 nəfəri dəvət edəcək proqramımıza. Alqoritm belədir YouTube-da. Elşad bəy, həqiqətləri söyləyirsiniz və həqiqətləri söyləyənlər tarix boyu əsasən bizim məmləkətimizdə bəzən belə ağır məqamlara məruz qalıblar bəzən. İndi də o dövr deyir. Şükür Tanrıya ki, dövlətimizdə bugün tolerantlıq var, dövlətimizdə bugün sabitlik var, qanun var bu məsələdə. Heç kim sizə, yəni mən güman edirəm ki, heç kim sizə pressing tətbiq eləmir. Doğru mu? Heç kim tətbiq eləmir. Yəni sözlə, varmı? Hətta belə bir pressing var. Bu məmləkətimizin ənənəsidir. Yəni ki, bəzən, amma dünyada da belə olub. Giordano Bruno'dan tutmuş Galileo-ya qədər orada da indi daha dəyişilib biraz Avropa. Amma belədir, həqiqət söyləyən, çünki həqiqət söyləyənlər çox vaxt vaxtından əvvəli söyləyirlər. Yəni bir vaxt gələcək siz dediklərinizi, açıq deyim ki, kənardan siz dediklərinizi mən deyirdim. Amma mən nə ilahiyyatçıyam, nə də dinşünasam deyənə, mən kənardan bunu deyən adamam. Siz birbaşa mərkəzdən, yəni dini adam olduğunuz üçün, oradan dediyinizə görə daha çox pressinqə məruz qalırsınız. Bir neçə videoya baxdım, gördüm ki, çox oxşardı mənə qarşı olan videolara, yəni ki, sizi belə deyimlərinizə oraya qoyurlar, sonra onu müzakirə edirlər, amma siz dediklərinizi müzakirə edirlər, eynən necə o mənim videolarımı müzakirə edirlər sizə qarşı, Elşad belədir, Elşad o, az qalır siz desinlər ki, bunu belə də edam etmək lazımdır, Elşad dini körləyir. Mən təbii ki, anlayıram, o insanların biliyi və intellekti dediyiniz mövzuları ümumiyyətlə, araşdırmadıqlarına görə, bilmədiklərinə görə şəxsən sizin üzə hücuma keçirlər ki, dediklərinizi yox, sizin özünüzü gözdən salmaq istəyirlər. Amma orada gəlin başlayaq əsas bu məqamdan ki, deyil, siz demişsiniz ki, ki tərcümələr doğru deyil, təkcə Azərbaycanca yox. Əsasən də cənnət məsələsindən, orada çox danışıldı ki, hurilərdən danışıldı ki, mən də oxumuşam, oxuduğum kitabı rusçasında da oxumuşam, türkçəsində də oxumuşam, Azərbaycan dilində olanlardan da oxumuşam, həm eyni bir, yəni siz deyirsiniz ki, bütün dillərdə doğru tərcümə deyil. Təsdiq edirsinizsə bunu, anladın, tamaşaçılarımız da eşitsin. Risk nətərdir, bu məsələ birinci dəfə deyil, hər dövrdə belə məsələlər olub, sizin də dediyiniz kimi, hətta məsələn, gəlin götürək ilə, düzdür, müqayisəm yanlış ola bilər, özümlə müqayisəm doğru yanaşılmaya bilər, amma oradakı bir məsələ var. İsa Peyğəmbərin özü gəlib fariseylərlə bağlı mübarizə apardığı zaman ona qarşı gələnlər həmin o yahudi din xadimləri deyildilərmi? Doğru. Eynə onlar idi. Çünki İsa özü də yahudi idi. Bəli, İsa özü də yahudi olduğuna görə idi. Ona görə oradan gətirdim. Eyni zamanda məsələn, həmin o fariseylərin şabat məsələsi ilə bağlı onun həvarilərinin etirazı və yaxud da həmin günü dəyərli görməməyi. Bu məsələlər var idi. İsa Peyğəmbər nəyini yerdi? Onların gətirdikləri din anlayışına qarşı etiraz elədiyinə görə, oradakı səhvləri dediyinə görə onu neynədilər? Afaroz elədilər. Hmm. Onu dindən çıxartdılar, hətta öldürülməsinə qədər gedən bir prosesə şahid oluruq. Bundan başqa, məsələn, İsa Peyğəmbərin özünə baxırıq ki, bugün müsəlmanların özünə də aid edilən, amma Quranda olmayan başqalaq eləmə məsələsi ilə bağlı bəzi rəvayətlərdə gəlir ki, adı Meri Magdalena idi, Məcdəli Məryəm deyə. Məsələn, onun gətirildiyi zaman onu daşqalıq edilmə məsələsi gündəmə gələndə İsa Peyğəmbərə istinad edilən bir söz var ki, deyir, ilk daşı günahsız olanınız atsın deyə. Hmm. Yəni, görür ki, həmin orada İsa Peyğəmbər eyni zamanda bir dərs verirdi. Ki, yəni bu daşqalıq eləmək yoxdur, səhvsiz insan yoxdur, hər kəsi bunu bir mesaj verirdi. Məhəmməd Peyğəmbərə gəldiyimizdə də eyni şeyi görürük. Baxın, adam 40 yaşına qədər Abdullahın oğlu Muhammed idi. Muhammed bin Abdullah deyə tanınırdı. Necə tanınırdı? Yaxşı oğlan, Muhammedül Emin, güvənilən insan, etibarlı insan, şəxs, niyə pasiv yaxşı idi? Amma nə vaxt ki, həmin o Muhammedül Emin deyilən şəxs, Abdullahın oğlu Muhammed, Allahın elçisi Muhammed oldu və onların mövcud olan mexanizminə artıq çubuq soxmağa başladı, onların yanlışlarını deməyə başladı. Gördülər ki, bunlar həqiqətən qurduqları mexanizm laxlayır. Ona görə nə edirlər? Birinci, Peyğəmbərin özünə başladılar ki, bu adam yalancıdır, bu adam kəzzabdır, kahindir, arrafdır, məcnundur, dəlidir, ərindən arvadan arasını ayırır və s. və ilaxır deyə bunu davam elətdirdilər. Və nəticədə nə oldu? Muhammed Peyğəmbəri öldürməyə qədər gedən proses oldu. Hmm. Peyğəmbər nə edir? Oradan öz doğub böyüdüyü yerdən,
nüfuz gördüyü yerdən Taifə qaçmaq məcburiyyətindən qaldı. Orada da uşaqlara daşqalaq elətdirdilər. Sonra nə elədi? Oradan sonra da proses uzanandan sonra gəldi Mədinəyə, Yəsrib deyilən şəhərə, gəldi çıxdı ora. Yəni, ölümünə qədər də, vəfatdan qədər də orada yaşadı. Yəni, ona görə bu ömür boyu, tarix boyu, mən peyğəmbərlərdə misal verdim ki, daha dəqiq olsun, ömür boyu olur. Məncə, məsələn, tənqid edəcək ki, bax, peyğəmbərlə özünü analıq. Bəli, ona görə oradan başladım. Məsələn, acə indi deyək ki, Türk düşməni olan, müsəlman düşməni olan başqa bir misal da verim. Martin Luther'dən qeyd edeyim. Martin Luther'ın özü ilk etiraz elədiyi katolikliyə idi. Məsələn, Quranın, daha doğrusu onların özlərinin müqəddəs kitabı olaraq Bible, Bibliyanın, daha doğrusu Əhd-i Cədidin, Novi Zavet deyilən kitabın Latın dilində olmasını deyil, eyni zamanda müxtəlif dillərə tərcüməsini gündəmə gətirdi və Alman dilinə tərcüməsini istəmişdi. Papalıq buna qarşı çıxırdı, etiraz edirdi və nəticədə ona aforoz elədilər. Amma o 95 maddəlik məsələni qəsirdə asandan sonra onun öldürülməsi vurdular ondan sonra. Həmin o məsələ gündəmə gəlir, ondan sonra sadəcə olaraq onu Alman həmin dövrdəki şahsadələri qorumasaydı, onun da aqibəti, ondan əvvəlki bir neçə adamın aqibəti kim olasaydı. Ölüm fitvası vermişlər. Əlbəttə vermişlər, çünki ondan əvvəl də bir adamı, məsələn, aforoz edirlər, sonra qaydandan sonra türklərin dediyi kimi faili məçhul deyirlər, elə bir şəkildə öldürülür, qətlə yetirən adamlar var idi. Təbii ki, ona türk düşmanı o vaxt belə idi, amma həqiqət var idi Martin Luther. Vardı, Martin Luther'in də bu vardı belə, çünki Osmanlıdan çox qorxurlar. Təbii ki. Amma Martin Luther həm də indulgensiyanın əleyhinədir ki, yəni siz təbii ki, nəyə görə? Bəli, onların ilk başlattığı məsələ də o idi ki, siz cənnətdən yer satırsınız. Buna qarşı idi. Hətta bəzən də deyirlər ki, adamın biri cəhənnəmi satın alır ki, artıq cənnətlik probleminiz yoxdur, cənnətdən almağa ehtiyac yoxdur, mən heç kimi cəhənnəmə qoymayacağam. Yəni, bu ömür boyu həqiqəti deyən insanlar həmişə uzaqlaşdırılıbdır. Baxın, Ləhmət Peyğəmbər gəldiyi zaman kimlərdən mübarizə aparırdı? Ateistlərdən deyil, deistlərdən deyil, agnostiklərdən deyil. Kimlər? Teistlərlə, yəni dindarlarla. Özlərini din xadimi sayanlarla. Muhammed Peyğəmbərin dövründəki insanlar həccə də qəbul edirdilər, həccə də edirdilər, gəlib gedənlərə yardım da edirdilər, zəkat da deyə verirdilər. Oruç tutanlar da var idi, bəli namazın da nə olduğunu gözəl bilirdilər. Amma buna baxmayaraq Allaha da inanırdılar. Hətta Quranda ayədə soruşur ki, onlardan sizi kim yaratdığını soruşsa Allah deyəcəklər, ruzini kim verir Allah deyəcəklər, amma Allahı uzaq bilirdilər. Özlərinə yaxın kimi bilirdilər. Lat deyirdilər, Mənat deyirdilər, Hubel deyirdilər, Uzza deyirdilər və s. Bunları özünə yaxın bilib, bunların vasitəsi ilə sanki istəməyə çalışırdılar. Halbuki peyğəmbərlər gələndə həmişə ilk növbədə həm o dini dağlarla mübarizə aparıbdılar, həm o din xadimlərlə mübarizə aparıbdılar. Məsələn, yenə də biz xristiyanlığın müqəddəs kitabı olan, deyək ki, İncilə baxdığımız zaman İsa'nın həmin o Qüdsə gəldiyi zaman orada mənim atamın evini nə günə qoymusunuz deyib, oraları dağıtdığı, sələmlə məşğul olanları, qırqızı satanların üzərinə hücum çəkdiyini bilir. Onların nəzir yığırlar yeri. Təbii ki, hər bir şeyləri vardı. Çünki orada mərkəz olaraq Saduqeylər idi, din xadimlər olaraq digər tərəfdə olanlar Fariseylər idi. Fariseylər də bugünkü ənənəvi rabbinik bir yahudilər idi. Yəni, ona görə bu dünyanın hər bir yerində olub. Günümüzdə də niyə olmasın? Məsələn, mən özüm bu günlərim, o insanların mənə etiraz elədikləri təfəkkürdə yetişmişəm. Yəni, onların niyə etiraz elədiklərini çox gözəl başa düşürəm. Çünki mən də o cür düşüncədə olsaydım və Elşad Mirinin dediyi məsələlərə kimlərsə gəlib mənə desəydi, mən də ilk növbədə etiraz eləyərdim. Bəlkə də həmin adam haqqında günahlandırmağa başlayardım. Amma normal bir insan fikirləşir ki, yaxşı, Elşad Miri pis də ola bilər, yaxşı adam qəbul eləmirə. Gəl onun dediklərinə baxaq. Onun dediklərinə görə Qurana uyğun gəlir, gəlmir. Onun dedikləri həqiqətən Allahın yeganə mənbəyi olan Qurandan bizi sorğu-suala tutacağı kitabdandır ya deyil. Buna baxandan sonra mən qərar verə bilərəm ki, Elşad özünə mi çağırır, yoxsa həqiqətən Qurana mı çağırır? Mənim əsas məqsədim insanları heç bir zaman özümə tərəf çəkmək deyil. Demirəm, gətirin mənə nəsə verin, demirəm ki, gəlin bir yerdə nəsə eləyək, gəlin bir özəl bir məscid açaq, heç zaman. Deyirəm ki, siz özünüz oyanın. Siz özünüz ayılın, açın orada yazılanlara baxın, siz din xadimlərindən asılı vəziyyətə özünüzü salmayın. Allahla insan arasında heç bir din xadimi yoxdur, Allahla insan arasında heç bir vasitəçi yoxdur. Açıb oxuyun, başa düşün, başa düşmədiyinizi qeyd edin, bunları müzakirəyə çıxaraq. Ola biləcək ki, mütləq bir bilən çıxır və o bilənlə bu məsələləri müzakirə edəyimiz zaman asanlaşacaq. Qurana baxdığımız zaman Quran özü deyir ki, bu kitabın necə asan olduğunu Qəmər surəsində 4 ayədə dəfələrlə bildirir. Amma bu əksən deyirlər ki, o qədər qəliz kitabdır ki, onu oxuyub anlayır. Ömür boyu oxuyub anlaya bilməsidir.
Bazı bir replika ve sonra devam ettirir söhbətimizi. Çünkü insanlarımız çok maraqlanırlar bu məqamlarla ve bu cevabları bugün məncə tamaşaçılarımız burada almalıdırlar. Bilirsiniz, ədəbiyyatda müxtəlif janrlar var. Yəni də roman var, poema var, cürbəcür janrlar var. Və o janrlardan biri de tipologiyadır. Tipologiya, yəni yazılan, bizim cinayet məcəlləsi, İstənilən cinayet məcəlləsi, konstitusiya həmən o janrda yazılıb, hər abzasın öz mənası var. Yəni bir abzas, o abzası hökmən dramaturji, yəni davam etdirmir. Quran da həmən tipologiya janrında daha çox yazılıb. Biraz fərqlidir janrı Quranın. Çünki Quranın, baxın, möhtəşəmliyi həqiqətən, mən bunu araşdırdıqca gördüm ki, məsələn, əvvəli harada, axırı haradır deyirəm bir anlayış yoxdur. Çünki Quranda insicam deyiləm, bir-birinə əlaqələndirilən elə möhtəşəmdir ki, məsələn, mən ən axırdakı bir surəni oxuduğum zaman həmin surənin əvvəl bəhs edilən bir hadisə ilə, qissə ilə, hekayə ilə əlaqəsini tapıb çıxara bilirəm. Amma axırındakını oxuyandan sonra əvvəlki ilə. Yaxud da əvvəlki də oxuduğum zaman ortada başqa bir şeylə çıxaracağam. Çünki məsələn, o tipologiyadır. Ola bilər, ola bilsin, bəlkə mən yanlış ifadə edirəm. Amma buradakı məsələ nə ilə bağlıdır? Məsələn, Quran qissələrinə baxdığımız zaman bir də baxırıq ki, bir qissə 7 yerdə bəhs olunur, amma həmin o 7 yerin heç biri eyni deyil. Onlardan bəhs edildiyi zaman hər dəfə bir nüansını, bir tərəfini ortalığa çıxardır, onu göstərir ki, siz buradan bu tərəfini götürüb, həmin onu özünüzə dərs çıxara bilərsiniz, ibrətlik bir hadisə kimi həyatınıza tətbiq eləyə bilirsiniz. Quranın möhtəşəmliyini mən bunda görəm. Yəni, Quran bir tarix kitabı deyil. Yəni, kimlənsə bəhs elədiyim və yaxud da il verdiyim, qəhrəman obrazı çıxartdım, bu anlayışın üzərinə qurmur. Quran deyək ki, hər hansısa bir hadisələrdə, məsələn, Məhəmməd Peyğəmbərin şəxsi ilə əlaqəli olacaq bir kitab deyil. Quran necədir? Tövhid əsaslı, yəni Tanrının təkliyini, birliyini hər bir məsələdə önə çıxaran bir kitabdır. Yəni o qissələrdəki bu olan hadisələrdə də Tanrını anlamaq, dərk eləmək, başa düşmək və onu həyata tətbiq eləmək üzərinə qurulan bir mexanizmdir, sistemdir. Allahın istədiyi bizdən budur. Çünki Quran nədir? Quran bir navigatordur, Quran bir yoldur. Navigatorun adları başqa ola bilər. Biri Google Map deyə bilər, biri Waze deyə bilər, biri nə bilim Apple Map deyə bilər və s. Yandex deyə bilər. Amma bu yol yenə də eynidir. Allah İslam dediyi zaman həmin o yolu göstərir, sonra da bizə kitab göndərir ki, bu yolla getdiyiniz zaman iki variantınız var. Ya tıxaclı yolla gedəcəksiniz, qalacaqsınız orada, ya da rahat bu yolla gedəcəksiniz, daha çox huzur olacaq, həyatı dərk eləyəcəksiniz və yaxşı işlər görüb insanlara da yaxşılığı mənimsədəcəksiniz. Burada var, onsuz da sizi ona görə yaratdıq ki, yaxşı işlərdə bir-birinizlə rəqabət eləyəsiniz. Onun üçün ya ayrı yaratdıq ki, ona görə ayrı rəngarəng bir-birinizi tanıyasınız. Bir-birinizi tanıyasınız və yaxşı işlərdə rəqabət eləyəsiniz. Burada gəlin ittihamları bir-bir sizə cavablandıraq. Daha doğrusu cavablandırırsınız. İtiramlar ondan ibarətdir ki, bəli, siz deyirsiniz ki, Quranın tərcüməsi doğru deyil. Əsasən o cənnət məsələsində, oradakı hurilər gələcək. Mən onları belə də oxumuşam. Dediyiniz kimi, yəni siz deyirsiniz ki, onda belə çıxır ki, bizi pedofilliyə dəvət eləyir orada və bu sözə çox böyük etiraz var ki, görün nə danışdı. Və o 18 plus deyirlər, filan deyirlər. Bu Quranda yazılanlara pedofil sözünü gətirir. Onda belə çıxır ki, bizim peyğəmbərimiz belə. Yəni bütün o itiramlar sizə ona cavab verin zəhmət olmasa. Əgər doğrudan da səhv tərcümə olunubsa, Almancada, Türkçədə, Rusçada orijinal nədir və niyə səs tərcümə olunub və həm də deyirlər ki, onda belə çıxır ki, Ziya Bünyadov da, Vasif Məmmədəliyev də tərcümələri doğru deyil. Baxın, indi mən sizə ona görə çıxartdım, Quranı buradan göstərəcəm. Buyurun. Baxın, o dediyimiz məsələ Quranın 78-ci surəsi var, Nəbə surəsi. Nəbə surəsinin 33-cü ayəsində keçir bu. Birinci gəlin o məsələdən danışım ki, bəli, Ziya Bünyadov olsun, Vasif Məmmədəliyev olsun. Ziya Bünyadovu görməmişəm, amma Vasif Məmmədəliyev mənim müəllimim olub. Bakalavrda, ilahiyyatda dərs dediyi zaman. Ondan başqa da magistraturada elmi rəhbərim olub. Yəni, belə uzaq olan bir insan deyil. Mən bir dəfə onun sağlığında, hələm tələbə ikən, saytlar aktual olmadığı bir dövrdə bir məqalə yazdım. Azərbaycan dilindəki, Quran tərcümələrindəki xətalar deyil. Bu da haradasa bir qəzet səhifəsi idi. Bu qəzetdə yayımlanandan sonra Vasim əlim məni çağırdı. Və orada Vasim əlim dekan idi. Dekanın yanında digər müəllimlər də, digər professorlar Türkiyədən olan müəllimlərimiz idi bizim. Onların yanında dedi ki, bu nədir yazmışsan, sən kimsən, dünənki uşaqsan, heç sən məktəbi dərslərini də yaxşı oxumamışsan. Bəli, Vasif müəllimin var idi elə bir tərzləri bəzən. Onu deyəndə mən dedim ki, Vasif müəllim, sustum təbii ki, mən tələbə insan durub necə reaksiya verə bilərəm, ancaq sustum, davam eləyəndə artıq insanı dərhal özünü müdafiə tərəfi ön plana çıxır. Mən dedim ki, Vasif müəllim, Allah rəhmət eləsin bir daha, Allah günahlarını bağışlasın. Dedim ki, baxın, siz demişdiniz ki, kim
mənim dərsimdən birinci yeri çıxsa onunla şəkil çəkdirəcəm. Dedim məndən çəkdirmisiniz təkcə. Mən çünki universitetdə birinci kursu oxumadan dərhal ikinci kursa keçmişəm, ikinci kursda birinciliklə bitirmişdim. Yəni hər zaman oxumağa çox önəm vermişəm. İndinin özündə də yenə də evdə deyirəm ki, övladlarımdan da çox oxuyuram belə. Ondan sonra Vasim müəllimə dedi ki, adam ola bilər, amma dedi insan bir yazdığını gətirər göstərər. Dedim Vasim müəllim bir aydır masanızın üstündədir. Masası həmişə dağınıq olardı. Köməkçisi vardı Samirə xanım, o da Allah şahid idi. Həqiqətən o məqaləni gətirib əvvəlcədən qoymuşdum, sadəcə baxmamışdı. Bu məsələlərlə bağlı başqa bir məsələ vardı. Heç əslində həmin o Quran tərcüməsinin nə Ziya Bünyadovun, nə Vasim Məmmədəliyevin yazmaması ilə bağlı Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsinin ilk sədri olan Profesor Rafiq Əliyevlə bizim bir müsahibəmiz var. Bu müsahibədə Vasim Məmmədəliyevin sağlığında vəfat eləməmişdən 2-3 il əvvəl alınmışdı. Mənim şəxsi özüm aldığım bir müsahibə idi. Həmin müsahibədə də bu Quran tərcüməsinin əslində prezident aparatında işləmiş Tariyel Həsənova aid olduğunu qeyd eləmişdi. Onu Vasim Məmmədəliyev tərcümə eləmişdi. Xeyr, orada bu məsələ orada... Adı yazılıb sadəcə orada. Sadəcə onun deyil, məsələn, redaktor olaraq da Allah Şükür Paşazadənin adı yazılıb, sonra başqalarının da adı var. Deməli, sadəcə oradakı məsələ nə idi? Uzun bir prosesdir, mən bunu qısa danışacağım. Mən ilk dəfə bəlkə bunu eşidəcək tamaşaçılarımız. Mən bu hadisəni tələbə olanda bilirdim. Tariyel müəllimə yaxınlaşdım. Tariyel müəllimə deyim ki, Tariyel müəllim, mən eyni zamanda mətbuatda çalışıram. O vaxt Ekspres qəzetində idim. Dedim, bəs bu mövzu ilə bağlı sizdən bir müsahibə almaq istəyirəm. Dedi, sən burada nə inirsən? Dedim, bəs tələbəyəm. Dedi, get tələbəliyinlə məşğul ol. Yəni, yaxşı mənada biraz. Çünki dedi, bu məsələyə istəmirəm bir daha gündəmə gətirəsən və yaxud da dilinə gətirəsən. Və salam, ondan sonra qaldı. Amma bu məsələni eşitmişdik biz. Sonradan məlum oldu ki, həmin Tariyel müəllimin qızı şərqşünaslıqda təhsil alır. Şərqşünaslıqda da onun kafedra müdürü yenə Vasim Məmmədəliyev idi. Sonradan Rafiq Əliyevə mən bu müsahibədə bu sualı verəndə müsahibənin ortasında verdim. Çünki planlaşdırılmış bir söhbət deyildi. Vasim müəllim, həmin vaxtı Rafiq müəllim müsahibəyə aydınlıq gətirdi. Onun necə yazıldığını, hətta məhkəmə predmeti olduğunu, Tariyel müəllimin, yoldaşının bu məsələ ilə bağlı məhkəməyə müraciət elədiyini, sonradan məsələnin Allah Şükür Paşazadənin də adı olduğuna görə, güclü dövründə olduğuna görə sadəcə qapandığını bildirdi. Amma proses olduğuna görə dedi ki, açıb məhkəmə materialları ilə tanış ola bilərlər. Çünki Tariyel müəllim 6 ay elmi məzuniyyət götürüb, bununla bağlı gərgin çalışmışdı. Hətta yoldaşı deyirdi ki, əvvəl-axır bu dəli olacaq və s. deyə. Ondan sonra da təklif eləmişdi ki, gəl bir yerdə eləyək. Sonra başqa bir ölkəyə səfirmi, yoxsa başqa bir məqsəd üçün göndəriləndə onu verib burada. Üzərində işləyib Vasim müəllimlə Ziya Bünyadovun adı idi. Çünki Ziya Bünyadovun deyir, onu tərcümə eləmək heç imkanı da olmayıb heç bir zaman. Acizə əlhəmdülillahi rabbil aləmin sözünə deyir, Allaha eşq olsun mənasını vermişdi. Biz də deyir, gülmüşdük. O vaxtı Abu Talib müəllim var idi. Ondan məsələni dəyişmişdilər. Nəsə, bu məsələnin digər tərəfi. Amma Vasim müəllim, Rafiq müəllim bu müsahibəni verəndən sonra mən gözlədim ki, qarşı tərəfdən kimsə reaksiya olacaq, etiraz olacaq. Olmadı. Olmamasına baxmayaraq, amma Rafiq müəllim zəng elədi, təşəkkür elədi ki, çox dedi, mən özüm də tədirgin oldum, bu məsələni gündəmə gətirməyimiz nə qədər doğru idi. Amma deyir, Tariyel müəllimin qardaşı zəng eləyib deyəndən sonra ki, Rafiq təşəkkür eləyirəm, artıq Tariyel müəllim öz yerində rahat uyuya bilər. Ondan sonra deyir, fikirləşdim ki və qərarı aldım ki, həqiqətən düz hərəkət eləmişik. Bu, indiyə qədər də YouTube kanalımda mənim var, qalıb orada da. Yəni, məsələ nəyə gətirəm? Yəni, onlar bilmədi mi? Məsələn, Vasim müəllim mənim indi tələbə yoldaşlarımda durur. Bəzən dərsdə də deyirdi ki, filan kəslər bir-birindən köçürmüşdülər, uğramışdılar, biz də birindən belə eləmişdik deyə bir ifadəsi var idi. Mənə də qəribə gəlmişdi. Çünki Vasim Məmmədəliyev bizim üçün bir uca yer idi. Heç bir zaman bunu toz qondurmağımız mümkün deyil idi. Amma tələbə idik, heç nə də deyə bilməzdik, heç bir etirazımız olmazdı. Amma sinifdə olmuşdu bu məsələ. Amma ondan sonra indi gəlir digər məsələyə. Bizim günahımız nədir ki, keçmişdə yaşamayaq. Keçmişdə yaşayanlara bir kimsə tərcümə o cürə eləyibsə, hamı da o tərcüməni eləyir ki, sən ondan çox mu biləcəksən? O həm ərəb olub. Bura ki, biz aydınlıq gətirdik ki, yəni tərcümən əslində yeri cənnətli olsun, Tariyel müəllim eləyib. Vasim Məmmədəliyevin tərcüməsi deyil, Ziya Bünyadovun tərcüməsi deyil. Bunu siz indi burada iddia edirsiniz və deyirsiniz ki, təsdiq də gəldi. Bunu biz elan elədik indi. Özü ilk dəfə danışılır bu və tamaşaçılarımız da bunu eşitdilər. İndi keçirik Quranın tərcüməsinin doğru olub, doğru olmamaq məsələsini. Artıq Tariyel müəllimi bizi müzakirə edəcəyik. Xeyr, Tariyel müəllimi də eləmirəm. Çünki məsələ nə idi? Bu sadəcə bir
bilgi olarak, informasiya olarak bilinmesini istedim ki, sen o akademiklerden tabii, çok mu biləcəksən? Yani bugün adam akademik olabilir. Biz mesela Türkiye'den bir de görürsünüz ki, Celal Şengör'ü getirirler veya da İlber Oltaylı'nı dəvət edirlər. Mesela cemaatda bilet alıp gelir. Bu pis bir şeydir mi? Xeyir. Mesela elm adamlarına, kaşı insanlarımız geçsinler. Ama mesela diğer tarafı var. Adam geologdur. Geologiya sayesinde mütəxəssisdir. Hmm. Biz elə zənn edirik ki, geolog dindən danışsa da mütəxəssisdir, tarixdən danışsa da böyük bir elm adamıdır veya da başka sahədən də. Mənim o müəllimim, məsələn deyir ki, Vasim Məhməd Əliyevin mən müəllimindən də gedib dərs almışam ərəb dili. O vaxt Allah rəhmət eləsin, Ələsgər Məmmədovu. Azərbaycan ərəb şünaslığının banilərindən biri olaraq qəbul edilir. Həm də Azərbaycanda alman şünası olmuş bir şəxs idi o. Məsələn, onunla da birlikdə elə keçmişdə düzdür, şəkil çəkdirmək asan deyildi, ancaq birlikdə şəkillərimiz onunla da var, elə xatirə kimi istəmişdim. İndi gəlirəm digər məsələyə. Bir adam məsələn akademiyada Vasim Məhməd Əliyev dilşünas olub, dinşünas deyil, ilahiyyatçı deyil. Hər nə qədər, çünki o sahədə Quran tərcümə elədiyinə görə, bu fikir formalaşdığına görə, ilahiyyatda da dekan idi, bu sahədə də tanınırdı, dəvət olunanda da şeirləri ilə və sairələrlə də insanlara cülşə gətirə bilirdi. Mən deyəkimi dinşünas bilirdi. Xeyr, xeyr, heç bir zaman. Var, bəli, təəssüflər olsun ki. Oradakı məsələ nətər idi? Baxın, mən sizə həmin o mövcud olan tərcüməni oxuyuram indi. Açdım burada, bir saytdan açdım. Nəbə surəsinin 78-ci ayəsidir. Tamaşaçılardan və hər kəsdən üzr istəyirəm bu ifadəmə görə. Bəzən bunu dediyimə görə fikirləşirlər ki, Quran ayəsini dediyimə görə, xeyr, səhv tərcüməni dediyimə görə üzr istəyirəm mövcud olan. Əlimizdə olan Quran budur. Əlimizdəki mövcud tərcümədə budur. Məsələn, deyir ki, sinələri yenicə qabarmış, mötəcə çıxdılar. Dolmuş, tumurcuqlanmış, gözəllikdə və məlahətdə bir-birinə bənzər həm yaşıt qızlar. O mötəcədir. Bəli, amma qabarmışdan sonra həm yaşıt qızlar açıqdır. Sinələri yenicə qabarmış. Bir də burada. Sinəsi yenicə qabarmış, elə uşaq yeni məsələsini deyirlər də yeni yetmən. Yəni mən də bunu deyirəm ki, bu 33-cü ayədir. Əvvəlində nə deyir? İnna lil muttaqinə məfəzə. Müttəqilər üçün qurtuluş yeri var. Yəni Allaha qarşı məsuliyyətli olanlar üçün. Mən soruşuram, ərəb dilini bilənlər, müttəqilər sözünün içinə qadınlar da daxildir, daxil deyil. Ərəb dilinin qaydasında var ki, bəli, daxildir. Deyirəm, o zaman qadınlara da mı sinələri yenicə çıxmış qızlar veriləcək? Məsələn, digər tərəfi. İnnə lil muttaqinə məfəzə, sonra nə gəlir? Hədəyqə və ənəbə. Hədəyqə, yəni bağlar deməkdir, ənəb üzümlüklər deməkdir. Ondan sonra gəlir ki, və kavay qatraba, sinələri yenicə çıxmış kimi tərcüm olunan. Ondan sonra da gəlir, və kəsəndihəqə və kasa dolu, dolu kasalar veriləcək. Deyirəm, bunu başa düşdüm hamısını. Bu ortadakı sinə ilə bu mövzunun əvvəli ortası nədir? Kontekstdən bunu çıxarsan nə qalır? Yəni, heç bir məğzi yoxdur bunun. Məsələn, mən bunu neçə dəfə gündəmə gətirəndə ki, ora həqiqətən, üzr istəyirəm ifadəmə görə yenə də, uşaqbazlıqdır mı, pedofillikdir mi, ora gedən insanlar yoxsa bu Quranı oxuyanlar fikirləşirlər ki, mən ora gedəndə gör, uşaqbaz mı olacaq, bu təfəkkürlə mi yaşayırlar, bu müsəlmanlığın özünü aşağılamaq demək deyilmi, haşa, məsələn, Peyğəmbərin özünü alçaltmaq deyilmi? Sonra da Peyğəmbərin özünə də başqa bir uydurma gətiribdilər ki, güya Peyğəmbərimiz 6 yaşlı Ayşə ilə nişanlanır, 9 yaşında da ər arvad olurlarmış. Yəni bu hansı dinli dünya görüşdür? Öz yazdıqları. Peyğəmbərin də bəli, öz yazdıqları deyəndə sonradan Peyğəmbərin adına yazılanlardır. Təbii, amma gəlin bunu bitirək. Üzr istəyirəm, o həmin o kitablarda təsəvvür edin, Peyğəmbərin həmin yaşda da 53 yaşında olduğunu göstərir. Amma bu məsələni mən baxın, deyirəm ki, bu günlərim kəvayib sözdə, ətraf sözdə, bu gün müasir ərəb dilində də. Gəlin bir ərəbdən soruşaq, o mənanı verəcək mi? Xeyr. Kəvayib nədir? Kəbeyn, məsələn, Quran kərimdə Maide surəsinin 6-cı ayəsindən keçir. Məsələn, topu... İndiki ərəb dili ilə o ərəb dilindən böyük. Çünki bəzən o, bu günlərim siz gedib Kəmaləddin Dövlə məktublarını, Mirzə Fətəli Axundovu oxumağa çalışsanız, əski əlifba dediyimiz əlifba ilə yazıldığına görə bir oradan oxuyamayacaqsınız. Əlifbanı keçsəm, deyək ki, latına çevirsək, yenə də dilin özündən müəyyən qədər, məsələn... Dili orqanizmdir, dəyişdirilir. Siz nə qədər oldu, oxusanız başqa dinlərdir. Mütləq. Yəni, ərəb dilində də həmçinin eynidir. Yəni, bu günlərim, heç ərəbin özü müxtəlif dövlətlərdə olanlar, hamısı bir-birini, məsələn, Cəzayirdə olanları J ilə danışan bir formada gətirib, məsələn, İraqdakı ilə, Səudiyyədəki ilə eyni şəkildə müqayisə eləməyimiz mümkün deyil. Ləhcələr və s. var məsələdə. Burada da həmçinin, mən deyirəm ki, baxın, buradakı kəvayib və ətraf sözü, ətraf bir-birinə oxşar demək ola bilər, məsələn, eyni oxşar şəkildə qələmlər ola bilər, məsələn, pomidorlar ola bilər, bir yerə masaya gələndə göz oxşuyur. Həmin oradakı, məsələn, kəvayib sözü, kəybeyn sözü, ətraf sözü turab torpaqla əlaqəlidir. Məsələn, bəzən İmam Əli ilə də deyilər, Əbu Turab, torpağın atası deyil. Həmin o sözdür. Həmin orada da gətirəndə bu torpaqdan yetişmiş məhsullar deməkdir.
Kızlar da ölmüş. Orada ne kız var? Çünkü kız demeye olsaydı onda inna lil muttaqine de orada kız manası geldiğine göre kıza da kızlar verilmiş olur. Yani ümumiyyətlə başdan ayağa ziddiyyət olur. Qılmanlar da var şeydən başqa. Qılman deyilən Allah işte. Tək qılman deyil. Ora qılman da deyirlər, vildan da deyirlər. Bunlar bilirsiniz nətədir? İşlətdiyimiz mənadakı gənc köməkçilərdir. Gənc mənada olan köməkçilər. Onlar kişi elə olur. Xeyir, kişi, qadın, cinsi, orada cinsdən söhbət etmir. Biz cins kimi adlandırırıq. Baxın, ərəb dilində də belə bir qayda var. Əslində Azərbaycan dilində də. Bugün Kamran bəy yoldaşım desə, mən biləcəm ki, həyat yoldaşı qadından söhbət gedir. Qadın özü üçün yoldaşı desə, deyəcək yoldaşım, biləcək ki, biz kişidən söhbət gedir. Yəni, eyni sözdür, buna deyirlər həmcins isimlər. Yəni, bir adam üçün biz müəllim deyəndə qadın kişiliyini bilmirik ki, bəzən. O, qılman sözünün mənası nədir əslində? Qılman sözündə bu gənc mənasında gələn mənasında işlənir, amma bunu bu günlərim götürüb, vildan da, məsələn, valet sözü, uşaq mənasında gələn bir sözdür, vildan gənc mənasında. Əslində, üzr istəyirəm, Şəhbət, mənim üçün o qədər önəmli deyil, təbii ki, bu tamaşaçılarımız üçün və bu dini insanlar üçün, dindar adamlar üçün çox önəmli. Dedikləriniz yeni, ümumiyyətlə, indiyə kimi deyilməmiş bir məqamda. Yaxşı, bunda belə sual çıxacaq. Mən indi buyurun, Kamran Həsənlinin yox, o, həmən o bizi dinləyənlərin və sizi, daha doğrusu dinləyənlərin yox, sizi tənqid edənlər var, o pressing göstərənlərin. Vereceği sualı sizə yönəldəcəm. Buyurun, buyurun. Çünki məncə belə daha doğru olardı. Bir akvanyant olacağım sizin fikirlərinizə. Onda belə çıxır ki, təkcə rəhmətli Tariyel müəllim deyil. Həm Rusiyada olan tərcüməçilər, həm Türkiyədə olan tərcüməçilər, Almanya'da, Fransa'da, bütün yer kürəsində olan tərcüməçilər hamısı səhv tərcümə ediblər. Çünki onlar da hamısı birisi arabistlərdir. Onlar hamısı rəhmətli Vasif Məmmədəliyev kimi dilçilərdir. Dili yaxşı bilir. Ola bilər dini adamlar olmasınlar, amma ərəb dilini, özü proto-ərəb dilini daha yaxşı bilirlər onlar. Və onların da məncə tərcümə eləməsi üçün axı Saudi Ərəbistanı icazə də alıb sonra tərcümə edirlər. Yoxsa icazə? Xeyr, icazə ehtiyac yoxdur. İcazəni qoyuruq. Sadəcə olaraq belə bir qayda var, onu deyim sizə. Saudi Ərəbistanı bu günləri Azərbaycandan ora gedənlərə Azərbaycandakı sələfilərin tərcümə elədiyi Quran tərcüməsini verir. Rusiyadan gedənlərə rus dilində olan sələfi tərcüməni verir. Başqa bir tərcüməni heç bir zaman verməsi mümkün deyil. Təbii, demək ki, orada hansısa bir icazə var. Məsələn, yox, yox, heç bir icazə yoxdur. Məsələn, mən icazə eləyə bilərəm, ancaq mənim kitabımı orada kiməsə özləri çap eləyib paylamazlar. Ona görə qonorar ödəməzlər. Yəni burada çap eləyir. Xeyr, yayımı qadağandır. Yəni istənilən adam, istəyən adam bir tərcümə eləyə bilər. Yaxşı, bu qədər istənilən adam tərcümə eləyib, yəni eyni mi çap eləyiblər hamısı? Yəni heç bir anlamayıb mı siz deyəni? Yəni bunu demək üçün mən də həmin o oponentə belə bir sual verərəm ki, siz neçəsi ilə tanışsınız? Və yaxud da nə qədər tərcümə olunubdur? Bütün tərcümə olunanlardan xəbəriniz varmı? Təbii ki, buna konkret bir cavab vermək mümkün deyil. Gəlin başqa bir şey sualdır, ona görə. Təbii ki, çünki belə bir iddialar həmişə olur. Baxın, deyirəm ki, bu günlərim Azərbaycanda müasir dövrdə, internetin olduğu dövrdə Elşad Mirinin İslamda yoxdur adlı kitabı qadağan olundu. Bu adam əgər keçmişdə yaşamış olsaydı, belə bir internet imkanı olmasaydı, həmin kitabdan heç kimin xəbəri olmayasaydı. Deyək ki, bəlkə məndən sonra Kamran Həsənli bir kitab yazasaydı, kitabında yazasaydı ki, Elşad Mirin İslamda yoxdur kitabında belə deyib, kitab olmadığı halda, amma deyəcək də belə vaxtı ilə kitab olub, amma həmin kitabdan əsər əlamət qaldı. Dini qurum qadağan eləyib onu, deyib? Bəli, dini qurumlar iş üzrə Dövlət Komitəsi qadağan eləyib. Və ondan sonra bu məsələdə niyə qadağan eləyib, o da başqa bir məsələdir, çox absurd, ənənəvi din anlayışına zidd olduğuna görə qadağan eləyibdilər, təəssüflər olsun ki. İndi məsələn digər tərəfi. Amma müasir dövrümüzdə bu kitab Türkiyədə çap olundu, Qırğızıstanda çap olundu, Türk dilində çap olundu, Rus dilində çap olundu. Yəni o zaman bizim bu qadağan bir mənası varmı? Təbii ki, xeyir, özümüzü biabır eləmiş oluruq, təəssüflər olsun ki. İndi gəlin digər tərəfə. Məncə də gəl icazə verilirdi çünki. Bəli, bu fikir deyil, olur, əlbəttə. Alternativ fikri bilmək daha. Əksinə olan məsələn kitablar çap eləyirlər, amma həmin kitablar təsəvvür edin, mənim kitabımı oxumadan əleyhimdə kitablar yazıb onlara icazə verirlər. Biz indi Quran tərcüməsi. Bəli, gəlirəm bura. Ona görə deyirəm ki, bu Quran tərcümələri vaxtı ilə olub mu, olmayıb mı? Bəli, olduqlarını bilirik. Məsələn, 1950-ci illərdə bir dənə nüsxə tapıldı. Bunu Alman tədqiqatçı Türkiyədə Süleymaniyə əlyazmalarında axtararkən rəflərin, tozlu rəflərin arasında Həsən Bəsriyə aid deyək ki, bir məktub, risalə tapıldı. Həmin o risalə bugünə qədər bilinən, məsələn, qədər, alın yazısı anlayışına tamamilə zidd, Allah Rəsulu və Nəbi sözünə qarşı indiyə qədər bilinən doğrulara tamamilə zidd, düzgün bir şəkildə olan bir əsər idi. Bunun üzərində Türkiyənin özündə bir neçə kitablar yazıldı. Məsələn, mən iki kitabın ikisində oxumuşam bu haqda yazılanları. Bundan başqa, deyək ki, keçmişdə bu haqda yazılıb-yazılmadığını bilmirik. Amma günümüzdə artıq Türkiyənin özündə mən neçə Quran tərcüməçisi ilə, Türkiyədə 300-ə yaxın təkcə Quran tərcüməsi var. Var, var. Bir neçəsi ilə görüşmüşəm və həmin adamlar bu artıq tərcüməyə daha fərqli mənalar veribdilər. O tərcümələrdən biri də
Səhv eləmirəmsə, Muhammed Əsəd adlı şəxsin əslən Yahudi olan, sonradan İslamı qəbul eləmiş, sonradan hətta Pakistanı BMT-də... yadımıza düşür olsa. Xeyr, xeyr, onunla əlaqəsi yoxdur təbii ki. Pakistanı BMT-də təmsil eləmiş, hətta Məkkəyə gedən yol deyə bir roman yazmış, bir şəxsdən danışır, 1990-cı ildə vəfat eləmişdi. Qəbri indiyə qədər də İspaniyadadır, Malaqada. Təsəvvürən onun yazdığında var bu, gözəl izah edir. Bundan başqa Türkiyədə başqa bir onun necə... yazdığında yoxsa onun tərcüməsində? Onun tərcüməsində Quranın tərcüməsində. Bəli, Quran tərcüməsi ingilis dilində eləyir, sonradan türk dilinə tərcümə olunur. Sonra başqaları var, artıq bu günlərim fransız dilinə tərcümə olunur. Bir dənəsi türk dilindən artıq ingilis dilinə tərcümə olunub, yəni bu günlərdə də çap olunmalıdır. Orada bu tərcümələrin heç biri yox. Orada bu ayə necə yazılır orada? Elə mənim dediyim kimi artıq. Çünki yəni orada adam... nə hurilər var? Xeyr, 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 xeyr. Çünki həmin adamları şəxsən tanıdığıma görə, söhbətlərimiz olduğuna görə... Necə yazılır? Onu deyin, onu da işidək. İndi bir dəqiqə xatırlamıram, ancaq mən dediyim tərcümə budur ki, bəli, torpaqdan olan məhsullar. Sonra da gəlir ki, və kəsən dihaqa dolu kasalar, yəni həmin məhsullardan əldə edilən su nəticəsində, maye nəticəsində olan kasalar. Yəni bu, bilirsiniz necədir? İnsanın anlaya biləcəyi bir anlayışı cənnətlə təsəvvür eləyir, təxəyyül eləyir. Çünki insan biz, Quranda da ayə var ki, biz xəyalımıza gətirə bilməyəcəyimiz nemətlər var. Bu günlərim sizdən soruşsam ki, gözünüzü yumun, bir dənə fərqli bir rəng deyin, deyə bilmərsiniz, heç kim deyə bilməz. Çünki biz gördüyümüzə tabiyik. Allah da bizim görmədiyimiz anlayış var. Çünki bilirsin niyə? İnsanın iki ölçülü olması, iki ölçülünü anlaması, insan özünün üç ölçülü olması, dörd ölçülünü anlaya bilməməsi anlaşılandır. Çünki bu gün atomlardan bağlı elə bir anlayış var ki, atomların tərkibindəki protondur, neytrondur, neytrondan tərkiblənir ki, kuarklardır, kuarkların tərkibindəki sicimdir, sicimdən sonra 10 ölçülü bir anlayışdır, zamanı da ora qatdığımız zaman 11 ölçü və s. Belə bir anlayışlar var, yəni insanın bəzən bunu dərk eləməsi biraz qəliz məsələdir. Çünki hər kəsdən götürüb bu günlərin fizikanın hər hansısa bir özəl ixtisas tələb eləyən məsələsini soruşmaq absurd olar. Eyni zamanda bu kimi məsələlərdə də. Ona görə də Allah bizim cənnət təsəvvürümüzü bizim anlaya biləcəyimiz şəkildə eləyir. Amma oranı, sən burada bu günlərin bunu içmə, ora gedəndə araq da olacaq sənə, viski də olacaq, hər şey olacaq. Mən burada onu istəmirəm içmək. Mən bunu istəmirəmsə, orada mənə niyə bunu tövsiyə edirsən? Orada hətta çaylar da axacaq bu siz. Çaylar dediyimiz anlayış nədir? Çaylar dediyimiz anlayış bu günlərim. İnsanların hər birimiz xoşlayırıq da bir yerə getdiyimiz zaman çay içdiyimiz yerdən bir çayın keçməsi hər kəs xoşlayır. Çünki yaradılışımızda olur. Amma suyla, su. Təbii ki, sudan şərab yoxdur. Xeyr, bunlar hamısı uydurmalardır. Şərab içəcək orada. Niyə? Niyə mən keyflənməliyəm? Niyə mən öz nə dediyimi anlamamalıyam? Və yaxud da mən niyə görə ki, deyək ki, özümüz üzr istəyirəm ifadəmə görə, içib təlxək rolunda görməliyəm. Niyə? Onda iki sual çıxır. Buyurun, buyurun. Baxın, iki sual çıxır. Demək ki, birinci, əvvəl rezüməyən deyim ki, yəni sizin dediyiniz bütün bu araşdırmanın nəticəsi ondan ibarətdir ki, indi əlimizdə olan, siz Türkiyədə, siz Fransada, siz Almaniyada, siz Rusiyada, siz Azərbaycanda. Bütün bu Quranlar doğru tərcümə olunmuyor. Doğru olmayan tərcümə, belə deyək ki, həmin o tərcümələrdə doğru olmayan ayələr var. Hətta gəlin belə də deyə bilərik, belə deyək. Yəni ki, açsaq bu gün türkçə həmin ayəni oxusaq, həmin məna çıxacaq. Fransızca da oxusaq, həmin məna çıxacaq. Yəni əlimizdə olan bütün bu Quranlar bir çox ayələri gəlin belə deyək, bir çox ayələri doğru tərcümə olunmayıb. Doğru olan siz dediyiniz adamın bir də adını çəkin o Muhammed Əsəd var. Muhammed Əsəd. Arxasında məsələn Mehmet Okuyan var. Məsəl üçün də Məhəmməd Əsəd deyirəm. Muhammed Əsədin doğru tərcüməsi var, amma o hardasa arxivdədir, hardasa. Xeyr, xeyr, var bir dəqiqə. Hər yerdə var. Məsələn mən də özüm almışam. Başqa dostlarım da. Yox, mən də demirəm. Yəni dini məscidlərdə, camilərdə o qəbul olunmazdı o tərcüməsi. Təbii ki, biraz. Mən onu deyirəm. Qəbul olunan əlimizdəki doğru tərcümə deyil. Və birinci bu rezümədir. Sual. Birinci, nə üçün bütün arabistlər onu doğru tərcümə eləməyiblər? Gözəl. Bu sual. İkincisi də, bu doğru tərcümə olunmayan Quranı niyə bütün dini qurumlar qəbul ediblər? Hamısı Azərbaycanda da, Türkiyədə də və yaxud da Tatarstanda da və s. Baxın, birincisi, acizsə bir misal deyim. Baxın, Quran-ı Kərimdə açıram bu günləri. Quran-ı Kərimin ikinci surəsi var, ən böyük surəsi, Bəqərə surəsinin, onun 197-ci ayəsində. İndi baxın, sizə bir şey deyəcəm. Bəqərənin 197-si. Açanda baxın, görün necə tərcümə veribdilər. Deyir ki, ərəbcəsini oxuyuram, deyir ki, Əl-Həccu, Həc, Əşhurun aylardır, məlumat, məlum aylardadır. Tərcüməsindən baxıram, yazıb da ki, Həc ziyarəti məlum olan aylardadır. Ziyarət sözü yoxdur, nəyəsə əlavə eləyibdilər. Məlum olan aylardadır, aylar. Baxın, ərəb dilində bu günlərim hər birimiz bilir ki, Həc bircə aydadır. Bu gün. Hansı aydadır? Zilhicə ayında, Zilhicə ayında müəyyən bir 10 günün, 3 günündə gətirirlər. Həmin o günlərdə həll eləyirlər.
Əslində isə bax özünüz tərcümədə vermisiniz aylar. Ərəb dilində belədir ki, ərəb dilində məsələn 2 dənə bir şey olduğu zaman bu cəm sayılmır. 3 dənə olduğu zaman cəm sayılır. Deməli ki, aylardırsa, deməli həmin o həcc ziyarəti dediyiniz məsələ bir ayda yox, minimum 3 ayda olmalıdır. Bu gün hanı dünyada o ərəb dilini bilənlər, ərəbistlər, şərqşünaslar, orientalistlər, buyurun deyin. Ərəblər özləri də bir qəbul edirlər, axı özləri də. Amma niyə? Bax, amma ayədə aylarda. Deməli ki, bu gün bu cürə onlara sərf eləyir. Mənfəətlərinə uyğun olan budur. Ona uyğun da bəlkə də hədislər də uydurdurubdular. Ona uyğun da bu cürə davam edir. Onda əlimizdəki din belə çıxır ki, ancaq mənfəətdir bu dediyinizə görə. Faktiki yəni, olaraq elə deyilmi bu günlərim? Baxın, bu günlərim peyğəmbərlərin özləri həmin o dindarlara qarşı mübarizə apardığı kimi bu günlərimdə Allahın indirdiyi bir din var. Bir də insanların uydurub Allahın adlandırdığı dini öz adlarına çıxanlar var. Ona da İslam deyirlər, buna da İslam deyirlər. Hansı İslam? Biri hədislərlə formalaşdırılan bir din anlayışı var. Digəri isə Allahın sadəcə sorğusal olunacağı bu kitabın dediyim bir kitaba əsaslanan din var. Baxıram bu kitabda varmı, yoxdur. Amma bu hədis rəvayətində külliyyatlar var. Ömrünüz çatmaz oxuyub qutarmaq. Həm də o deyirsən peyğəmbərdən bir ən azı 150-170 il sonra başlamış. 200 il, baxın, 200 il. Ən səhihi Buxarı, baxın. Bəli, məsələn, ən səhihi Buxarı sayılır. Buxarı vəfat eləyir. Peyğəmbər 632-də vəfat eləyir. Buxarı vəfat eləyir 850-ci illərdə. Həm də Farsı Buxarada yaşayıb. Həm də Farsdır, Buxarada yaşayıb. Bəli, əslində hətta babası da onun məcusi olubdur. Nəysə bu ola bilər babası. Burada bir şey deyil. Buxarı uzaqda yaşayıb deməsi. Çox uzaqda yazır. Tək o yox. Digər həmin o yazan Kütüb-ü Sittə deyilən 6 kitabın müəlliflərinin hamısı Xarəzm bölgəsində yaşayır. Heç biri Peyğəmbərin yaxınlığında yaşamayıb. Peyğəmbərin yaxınlığında yaşayan bir dənə İmam Malik olub, həmin o İmam Malikin müvattasını da 6 kitabın içində daxil eləməyibdilər. Bəli, çox maraqlıdır bu da. İndi gəlirəm digər tərəfə. Baxın, Buxarının özü Peyğəmbərdən 200 il sonra yaşayır. Deyək ki, bir dənə kitab yazır. Yazdığı kitabı deyir ki, Səhihül Buxaridir. Səhihdir bu. Həmin bu Səhih Buxaridə yazılanları qeyd edir ki, bəli peyğəmbər filan kəs Kamran dedi, belə deyib, Kamran atası belə dedi, filan kəs dedi, belə yazmışam. Əla. Məsələn, baxıram Buxarinin İmam Əbu Hənifə ilə ondan 10 illərdən əvvəl yaşamış problemi olur. İmam Əbu Hənifənin adını yazmayıb ora. Sual, bu adam güvənilən insandır mı? Bəli, güvəniləndir amma yazmayıb. Niyə? Çünki o əhlul rəy olub, düşüncə əhli olub, öz fikri ilə məsələyə qalıb. Məsələn, adam deyir ki, ən çox hədis rəvayət edən şəxs kimdir? Deyirlər, Peyğəmbərin sahabəsi Əbu Hüreyrə. İmam Əbu Hənifə Əbu Hüreyrədən bəzən hədisləri qəbul eləməyib. Ondan gələn hədislərin hamısını qəbul eləməyib. Amma bu günləri ən çox hədis rəvayət edən kimdir deyirsən, birinci növbədə Əbu Hüreyrə gəlir. Yaxşı, Buxarı deyir ki, bunu yazdı. Deyir ki, lap düzgün yazdı. Buxarının bəs yaxşı, özünün yazdığı əsər günümüzə gəlib çatıbmı? Xeyr. O da çatmayıb. Tələbəsinin yazdığı gəlib çatıbmı? Xeyr. Tələbəsinin tələbəsinin yazdığı gəlib çatıbmı? Xeyr. Bəs bilirsiniz nə vaxt gəlib çatır? Buxarının ölümündən 4 əsr sonra. 4 əsr sonra. Ona qalsa 7-ci əsrdə yazılan Quran da bizim əlimizə gəlib. Xeyr, gəlib qalıbdır. Ondan bağlı ciddi araşdırmalar var. Onu da indi deyərəm. Deməli bu hədis Buxarının ölümündən 4 əsr sonra 1301-ci ildə vəfat edən Əl-Yunini tərəfindən ortaya çıxarılır. Ondan sonra orada da 7400-ə yaxın hədis olduğu bildirilir. Burada da təkrara çıxandan sonra 2300-2400 hədis qalır. Evangeliyələr kimi də çox oxşayır. Orada da Evangeliyədə biraz heç olmasa yaxşıdır ki, həmin o Evangeliyə dediyimiz Əhd-i Cədidin özü İsa peyğəmbərdən harasa başlayır 30-40 ildən 90 il sonra yazılıb. Onlar deyirlər ona. Deyirlər təbii ki, amma əlimizdə mövcud olan Yunanca yazılıb. Əlimizdə mövcud olan həmin o Yunanca kitab 4 əsr sonra da olsa. Təbii ki, çünki onlar yazsaydılar ya Arami dilində yazaydılar. Bu gəlir belə Arami dilində, çünki konkret olaraq İsa peyğəmbər Arami dilində danışıb. Quran-ı Kərimində İbrahim surəsinin 4-cü ayəsindən görə xalqın dili nə idi? Arami dili. Arami dili idi. İsa nə dilində danışırdı? Arami dilində danışırdı. İsanın yanındakı həvarilər kim idi? Yenə də həmin o Yahudilərdi və Arami dilində danışırdı. Həmin o Yahudilərdən başqa, həmin o həvarilərin özləri balıqçı idilər, yəni elm adamları deyildilər. Bələ sadə vətəndaşlar idi, onların danışıq dilində danışıb, amma bu gün mövcud olan ilk nüsxələr deyək ki, Yunan dilindədir. Bəli, məsələn qoyuram. Özü gözəl Yunan dilindədir. Bəli, bəli, çünki mütəxəssislər yazıb onu. 100-ə 100. Yəni, amma sadəcə olaraq o mütəxəssislər də onun yazması üçün kimin adını verməlidir? Oradakı havarilərin adlarını verməli. Markın adını verməli. Lukan adını verməli. Çünki Lukan özü kim olub? Həmin o Pavlusun, Pavelin ən yaxın dostu olub və həkim olub. Ondan sonra onun məktublarını da İncildə bu günlərə Evangeliyədə olan Pavlusun məktublarını yazan da, yazanlardan biri də Lukan olduğu bildirilir. Nəysə, məsələn, o tərəfini qoyuram. Yəni, mən paralel gətirim ki, oxşar. Bəli, bəli, amma burada oxşarıq niyə betərdir? Burada təsəvvür edin, Muhammed Peyğəmbərin vəfatından 6 əsr sonraya gəlib çıxır. Ondan başqa,
Bundan başqa da həmin oradan da bir əsr sonra keçir, bir əsr sonra İbn Həcər Əl-Əsqalani deyə bir şəxs çıxır. Deyir ki, əksinə Buxarinin kitabı budur, götürür onunla bağlı şərh yazır. Həmin o kitabın adlandı, Məhfətül Qəb yox, İbn Həcər Əl-Əsqalani, unutdum indi kitabın adını, böyük bir cilt yazır. Ondan sonra eyni dövrdə başqa biri çıxır, Bədruddin Ələyini, o da yazır. Yazandan sonra bunlar bir-birinə də rəddiyə yazırlar ki, sən yazdığın səhvdir, bu deyil, bunun yazdığı səhvdir. Biz bunlardan hədis almışıq. Yəni, bilirsiniz necədir? Mən deyirəm ki, baxın, Allah öz kitabına yetişdirəmədimi, o qədər sözü, o qədər demək istədiyi kifayət eləmədimi ki, təzdən də başqa peyğəmbərin vasitəsilə, güya hədislərlə, sonra da 5 əsr sonra da bir şey uydurubdur, qudsi hədis deyə uydurubdular, həmin qudsi hədislərdən gətirib çıxarsın. Bu necə doğru ola bilər? Bu, sən Allaha əslində şirk qoşmursan mı? Allahın demədim, bilirsin nə deyirlər? Deyirlər ki, əslində son sözü ayə deyə bilməz, ayə qutarıb. Son sözü deyir, hədis deyir, sünnə deyir. Halbuki Qurana baxanda Allah Quranın özünü deyir, əhsənül hədis deyir, ən gözəl hədisdir. Quranı deyir. Yəni, biz məncə, belə ayələr də var ki, sadəcə bir peyğəmbər, yəni ancaq biz dediklərimizi çatdırır. Bəli, Quran-ı Kerimdə yəni, iki yerdə gəlir ki, deyir ki, mən sadəcə bir bəşərəm, mənə sadəcə Allahın vəhşi olur, sizə çatdırım. Ancaq oradan çatdırmaz. Və salam, biz amma bugün... Onda hədis belə çıxır ki, Quranın əleyhinə olan bir İnanın, şey. O qədər çox rəvayətlər var ki, baxın, mən sizə bir misal deyəcəm. Yəni, məntiqi deyirəm, yəni, siz deyəm məntiq... Məntiq təhilədir, İslam məntiqsiz bir din ola bilməz axı. Əgər məntiqim yoxsa, İslamın deyirəm ki, ilk şərtləri nədir İslamı girmək üçün, deyir, ağlın yerində olmalıdır. Deməli, ağlım yerimdədirsə, mən düşünməliyəm da. Allah da Quranda nə deyir? Əfələ təqlun deyir, niyə ağlınızı işlətmirsiniz? Tətəfəkkür, niyə fikirləşmirsiniz? Sonra deyir, niyə tədəbbür eləmirsiniz? Tədəbbür analiz eləməkdir. Niyə təfəkkür etmirsiniz, incə düşünmürsünüz? Niyə təzəkkür etmirsiniz, niyə xatırlayıb məsələlərə yanaşmırsınız? Hər zaman bunu elədiyi halda bizdən heç bir zaman düşünməməyimizi istəyən bir ayə yoxdur. Əksinə düşünməməyimizi istəyən şeytanlıqdır, iblisdir. Doğrudur. Çünki Allah ağıl veribsə, əlbəttə mən bunu düşünməliyəm. Düşünmədən necə nəyəsə qərar verə bilərəm? Yəni bu dini kör təbii şəkildə götür eləcəm, bu təqlidçilikdir. Allah bizdən təqlid eləməyimiz yox, təhqiq eləməyimizi, araşdırmağımızı istəyir. Quranın kökünə baxdığımız zaman tək tanrıçılıq anlayışı dediyimiz anlayış bunun üzərində qurulub. Hər bir zaman, hər bir məsələdə baxırsınız ki, şəxs də məsələn deyir ki, əsab-ı kəflə bağlı 3 nəfər idilər, 4-cüsü idi, nə bilim, 5 nəfər idilər. Deyirsiniz, sən nə onunla? Yəni, oradan götürə biləcəyimiz ibrəti, xülasəni, dərsi bizdən istəyir. Quranın mahiyyəti budur. Sizin Quran bizdən istədiyi odur ki, bəli, biz əlimizdən və dilimizdən başqasına zərər verməyən şəxslər olaraq, fərd olaq, yoxsa bizi götürə ancaq əyil, qal. Amma siz dediyiniz o Quran, yəni düzgün tərcümə olan Quran. Siz bəli, amma bəli. Əlimizdə olan dediyiniz Quranda tamam başqa şeylər yazılır. Demək olmaz hamısı elədir, amma başqa bir tərcüməni də deyim. Məsələn, belə bir xətalar da var. Deyir ki, qadınların döyülməyini. Nə bilim, nə, axırda qadınlar döyülür. Niyə? Məsələn, mən bunu dini komitədəki ilahiyyatçılarla o vaxtı müzakirə eləyəndə, dedim ki, özündən nə çıxardırsan yenə, o qədər ərəblər bilmədi, sən mi bilirsən? Dedim ki, sənə Qurandan verib ki, ərəblər özləri bu tərcüməni bu cürə verirlər, amma əməl, hədislər onu verməyibdirlər. Niyəyin dedim? Bura gələn, məsələn, biri də deyir ki, ərəblər burada gəldi, mən soruşdum, deyir ki, vurmaq sözü, bəli, həqiqətən darabə sözü vurmaqdır. Sözü dərbə sözüdür. Deyirəm ki, bəli. Bizə də gəlir çıxmış zərbə. Amma mən sizə başqa bir şey deyim. Zərbi məsəl nədir bəs? Eyni söz ərəb dilindədir. Vadrib lahum məsələn əshabəl qəriyə deyir. Yasin surəsinin 2-ci ayəsi. Səhifəsi. Ona qalsa vurma cədvəli də var da. Vurma cədvəli. Ona qalsa başqa bir şey deyim. Azərbaycan dilinin izahlı lüğətində vurmaq sözünün 30 mənası var. Təbii. Yəni bu yüz vurmaq da var, qulaq ardına vurmaq da var, göz vurmaq da var. O qədər mənaları var ki. Amma bunların hamısı bir cümlədə hansı mənada işlənirsə, bir cümlədə bir mənadadır, 30 mənada deyil. Quran ayələri də elədir. Məsələn, orada ayağını yerə vurmaq var. O demək deyil ki, ayağını yerə vurdu. Bu səyahətə çıxmaq mənasındadır. Vadrib lahum məsələn var, məsəl vurmaq deyil, məsəl çəkmək mənasındadır. O qədərdir ki, belə şey. Ərəblərin bizə nümunə olması da özüdür məncə. Ərəblər niyə nümunə olmalıdır ki? Allah bizdən heç peyğəmbəri nümunə götürmək istəmir. Bilirsiniz nəyi? Rəsulu nümunə götürməyimizi istəyir Quran Əhzab surəsində. Ona görə sadəcə o peyğəmbərdir. Də orada bəli, dəqiqəndir. Çünki niyə? Peyğəmbər də səhv eləyə bilir. Çünki Quran-ı Kerimdə peyğəmbərlərdən misallar verir səhvlər. Adəmin üsyan eləməyindən bəhs eləyir. Musa peyğəmbərin adam öldürməyindən bəhs olunur. Cinayət deyilmi bu? Yunus peyğəmbərin ona verilən vəzifədən qaçmağından bəhs olunur. Davud peyğəmbərdən bağlı bəhs olunur. Süleyman peyğəmbərdən bağlı bəhs olunur. Yəni Məhəmməd peyğəmbərin özü də Məhəmməd surəsinin 47-ci surənin 19-cu ayəsində deyir ki, sən həm öz günahlarının üçə Allahdan bağışlanmaq istə.
Yani günahsız insan mı var? Allah bunları demese biz hardan bilesin? Bir de var, siz onlar, sen onlara cevap ettirirsen, onlar da sana tabii cevap verirsin. Tabii ki, bəli, bəli. Onlar özellikle cevap verirler, elbette. Sen de özün cevap verirsin. Onlar da var. İndi ben, gəlin, bak, gəlin, devam ettirir bu məqamı. Çünkü bu etiraz edənlərin ben dikkatlə qulağı asırdım. Ve sizin de benim verdiğim sualları siz cevap verirsiniz. Başa düşürsünüz. Ben, yani ki, ben dini gəndirirəm, insan deyiləm, ilahiyyət. Alimi de deyirəm filan deyirəm, ama oxuduqlarıma göre de, Kur'an da oxumuşam, Tövratı da, yani dediğiniz, o əhdik, ne de? Cədid. Cədid, ben onu deyirəm, Vetxizavet, Novizavet deyirəm. Novizavet deyirəm. Rusça oxuduğuma göre. Ama bunu Hristiyanlar deyirlər, çünkü Yahudilər bunu qəbul eləmir. Qəbul eləmir, təbii ki, ben demək istəyirəm, Yahudilər tərəfindən də oxumuşam onu, yani Hristiyan tərəfindən də oxumuşam, ama Hristiyanların da həmən kitabı, Yahudilərin bir kitabın böyük hissəsini üzərinə götürürlər. Gəl onu qısa arayış verim, səhvanlaşılmasın. Baxın, bu günlərim Bible dediğimiz, Bibliya dediğimiz məsələ Hristiyanlar tərəfindən adlandırılan kitabdır. Hristiyanlar həm Tövratı qəbul edirlər, Yahudilərin Tanax dediklərini, ona deyirlər Vetxizavet, yəni əhdi ətik, köhnə bir əhd. Amma buna özüncülər deyirlər ki, böyük hissəsi odur, böyük hissəsi, ən böyük hissəsi o, həmən o Yahudilərin kitabıdır. Onu ona görə, ondan sonra da buna da özlərinkinə deyirlər, məsələn Novizavet, İncil deyirlər. Amma əslində o kitabın özündə 27 kitabdan ibarətdir. Hmm. Onun cəmi cümlətanı 4-cə dənəsi İncildə, o da necədir? Markın, birinci Mattanın İncili gəlir, sonra Markın İncili gəlir, Lukanın İncili gəlir, ən axırda da Yuhannanın İncili. Ondan sonra həvarilərin işləri, sonra nə bilim, Pavilin Korinfilərə məktubu, Romalılara məktubu, topografik məktublar var. Axırda da vəhnən bitir. Amma Yahudilər məsələn heç bir zaman o Evangeliya dediyimiz anlayışı qəbul eləmirlər. Əhdi ətik ifadəsini qəbul eləmirlər. Onlar öz kitablarına Tanah deyirlər. Tanah da 3 bölümdən ibarətdir. Onun da birincisinə deyirlər ki, Tora, yəni bugün müsəlmanlara Tövrat dediyi anlayış, ikincisinə Nəviyim, üçüncüsünə Kətuvim deyirlər. Bundan başqa bir də buna deyirlər yazılı Tanah, bir də Tora. Bir də şifahi Tora dedikləri nədir ümumi olaraq götürəndə? O yazılan şərhlərdir, təfsirlərdir və s. Talmud var, bir də məsələn Mişna var. Bu özü də bölünür. Babil Talmudu var, məsələn deyək ki, Qüds Talmudu var. Babil Talmudu daha çox üstün qəbul edilir. Bəli, bəli. Onlar başa düşdü, onların dedikləri biz başa düşdük. Çox adam onu oxumayıb, amma məncə oxumalıdırlar ki, əyərlərin dindən danışırlarsa, siz bəzən də o kitabları oxumamış, heç Quranı anlamaq çətindir. Təbii ki. Orada çünki bütün tarixçi çünki orada... bilmək daha gözəldir, amma mən bu günlərimdə o iddiada deyiləm ki, məsələn, mütləq gedin o kitabları da oxun. Quran, əgər oxuyacaqsınızsa, Quran sizə kifayətdir. Yox, bəzən mübahisə eləyirlər, çünki... Mübahisə eləməyin də sadəcə bilmədiyiniz şeylər. Bir şey deyim sizə, indi keçəcəyik, mən sualı keçəcəm, o həmən, yəni, o sizə mindən artıq insan baxır bizə, siz də sual, like şərisi tıklayın ki, daha çox insan işitsin, Elşad bəyin dedikləri çox önəmlidir, olduqca önəmlidir və bu inqilabi bir deyim də əslində deyim. Çünki, baxın, adam birbaşa deyir ki, bugün əlimizdə olan bütün o Quranlar, əlimiz Azərbaycancasından gəldi danışaqda, Azərbaycanca olan Quran, yazılan Quranların tərcüməsi doğru deyil və içəridə də şərhlərini də verir, aydınlatmasını da verir. Ona görə də siz like şərhəsini tıklayın ki, bir nəfər, 10 nəfəri dəvət edəcək. Baxın, 1-ə 10 insan bizi daha çox baxacaq və burada danışılanları eşidiləcək. Bayaq dediyim, mübahisələrdə bəzi məqamlar var ki, məsəl üçün, İsrail oğlanları ki, yazılıb Quranda, onu Tövratı oxumadan anlamaq biraz çətindir. Çünki bəli bilsəydilər ki, məsələn Quranda İsrail oğulları deyəndə kim nəzərdə tutulur? Hmm. İsrail deyəndə kim nəzərdə tutulur? Yahuda deyəndə, Yahudi deyəndə kim nəzərdə tutulur? Əllazina hadu deyəndə kim nəzərdə tutulur? Bəli bir çox şeylərə aydınlıq gətirmiş. Ona görə də 6-cı əsrdə bəlkə də hamı bilirdi deyənə o şey gəlməyib, amma indiki dövrdə məsələn İsrail deyəndə o sayı iki İsraili düşünürlər. İsrail... Amma Quran başqa bir möhtəşəmliyi də var. Onu da deyimsə, məsələn Yusifdən, Yusif peyğəmbərdən danışanda o müddət Misirdə yaşayır. Bəli. Musa da Misirdə yaşayıb deyək ki, 4 əsrə yaxın orada yaşadıqları deyilir ümumi olaraq Yahudilərin sonradan. Məsələn, Quran-ı Kərimdə Yusif peyğəmbərdən danışanda orada Firon sözünü işlətmir. Məlik və yaxud da dediyimiz kimi kral mənasında işlənir. Amma Musa dövründə Firon. Tarixi faktlara baxdığımız zaman görürük ki, bəli, orada Məlik dövrü yerli Misirlilərin hakimiyyətdə olmadığı, işğal dövründə olan, bəli, onlarla bağlı işlənən termindir. Musa peyğəmbərin dövründə işlənəndə isə yerli hakimiyyətlərin olan Isis, Osiris, Horusun nümayəndəsi tamam, olan həmin o Firon olduğuna görə o cürə ifadə işlədir. Yəni Quranın bu məsələn elə bir tarixi faktdır ki, həmin dövrdə bu insanlar bunu bilirdilərmi? Bilmirəm. Təbii ki, təbii ki, Nubiyalılar oranı işğal etdiyi dövrdə faraonlar deyildi və onların piramidlərdə heç bir adəti yoxdur. Əlbəttə, sonrakı dövrlər. Tək Misirin bir 5 milyona yaxın tarixi var. Əlbəttə, tək bir Misirin. Ondan başqa da Misirdən həmin o Yusuf peyğəmbərin nəsli var. O bir Allahlı, tək Allahdan çıxıb.
O çünki o çünki niyə belə bir anlayış var? Əslində düzdür. Bunu araşdırıldığı zaman Yusif peyğəmbərin heç özünün nəsli oldu olmadı bu sual altındadır. Hı. Çünki Tövrata görə olub, sonra hətta cəsədinə də oradan keçirilir və ondan sonra onların İsraillə Yahuda krallığı olanda onların bölünməsində Süleyman də başlıcar bəli rol oynayırlar. Ona görə belə rəvayətlər var, amma bunun nə qədər doğrudur, doğru deyil. Amma orada elə yazdı, mən onu demək. İndi sualım ondan ibarətdir. Bax, gəlirəm suala. Çünki siz orada həc ziyarətindən də danışmışsınız və o ehramların taxılmasından, kişilərin. Doğrudan da sual var ki, necə olur ki, məsəl üçün, məscidə gedəndə də qadınlar ayrı, kişilər ayrı gedirlər, amma orada hamı bir yerdə gedir. Və siz onu demək olar ki, dediklərinizə etiraz deyil, orada mənim başlı belə etiraz, onu bilmirəm, necə adlandırmaq olsun. Yəni, sizə qarşı çox böyük belə düşməni çıxışlar var ki, siz nə danışırsınız? Yəni, indiyə kimi, deməli, düz dəyirmiş. Onu anlayış verin, araşdırmanızın nəticəsini verin ki, o eşitsinlər. Baxın. Siz qolları görünür insanların orada, qadınlarla kişilər bir-birinə yaxındırlar. Burada belə bir məsələ var. Çox maraqlı olan bir məsələ nə idi? Məsələn, mən özüm həccə 10 il öncə gedəndə, 10 ildən sonra da bir neçə dəfə umrəyə getmişəm. Hmm. Və bir dəfə də gedəndə tək getdim ki, heç kim tanımadan, etmədən, bilmədən ibadətimi yerinə yetirim deyə. Sonra bir dəfə də başqa ölkədən olan müsəlmanlarla birləşib o ibadəti eləmişdim deyim daha doğrusu. Mənə həmişə maraqlı idi ki, biz niyə gəlib burada? Bir dənə Kəbə var, bunlar ətrafında fırlanaq. Sonra bura gəlib çata bilməyənlər daha uzaq yoldan sonra gördülər ki, çoxdur, 1, 2, 3, 4 mərtəbə bunu uzatdılar, indi onun üstündən hərəkət edirlər. Baxırdım ki, 20 neçə kilometr olurdu bir dənə 7 dövrə vurmaq və 7, bir dövrə vurmağa şaft deyirlər, 7 dövrə vurmağa təvaf. Mən deyirəm ki, yaxşı, bunu elədim. Sonra gəldi məqam-ı İbrahim deyirlər, bu boyda yerdir, güya orada da İbrahim peyğəmbərin ayaq izi idi. Onun arxasında namaz qıldım, orada da izdihamlar olur. Sonra qara daş var, onu öpbəkdən ötəri, insanlar bir-birini... Bu videoları görmüşüm. Bəli, görsənim, indi də eynidir, tapdalayırlar. Mənim özümü elə tapdaladılar ki, ayağımdan qan açılmışdı. Sonra gəlirik orada Səfa Mərvi arasında beləsinə 3 dəfə belə, 4 dəfə belə getdik, nə oldu? Sonra da saçımızdan biraz tük kəsildi. Yəni, budur mu məqsəd deyirdim? Yəni, bu ritual deyilmi? Digər dinlərdəki, sonra da məsələn, minada qalmaq var həccə getdiyin zaman, orada nə bilim, Arafata çıxmaq deyirlər, Arafat var. Orada getdiyi açsız qalmışıq misal üçün də orada adamların özünə görə dəyişirdi, VIP gedənlər başqa idi. Sonra varlar var, Kempinski-dədlər. Deyəm şey, Yahudilərin otelləridir. Yox, sadəcə onlarlıq deyil. Yəni, ad ola bilər, hər bir şey ola bilər. Artıq bu brendləşmə başqa bir məsələdir. Franchising var orada. Amma kasıblar var, deməsən? Yəni, orada, o Arafatda otel yoxdur, onu deyim. Başqa bəlkə də yerlərdə VIP çadırlarda qalırlar. Özəl bir çadırlar VIP olur. Təbii ki, təbii ki. Yəni, kondisioner ilə falan. Hər bir şey, əlbəttə. Digərlərində də var kondisioner, amma orada olan o imkan orada yoxdur. Sonra da gəlir də orada, Camarat deyilən bir yer var, şeytan daşlama. Kiçik daşlama, orta daşlama, sonra böyük daşlama. Hər dəfə daşları götürürsən, gedirsən, 7 dənə daş atırsan, yerdən yığırsan, onu deyirlər, satırlar. Bunlar uydurmadır, elə satmazlar, söhbət yoxdur. Sadəcə, bəzən bizimkilərdə belə bir şey var idi, özü gedəmir, yaşlıdır. Deyir, ay oğul, sənin əvəzinə vəkalət verirəm, get gələn at günə, onun cibinə məsələn pul basırdılar bəzən, belə şeylər olub. Yoxsa daş satma, ərəblərin ona ehtiyacı olmadığını bilirəm, o boyda biznesi qoyub balaca daşa mı tənəzzül eləyəcək? Daşdan pul çıxardılar, boş iş. Onlar, bunlar həməşə sual idi məndə. Amma baxdım, məsələn, orada nə deyir? Təfə sözü gəlir, taifin, lit taifin. Bax, adicə açıram, Quran-ı Kərimi deyirəm ki, bax, bu özlərinin elədikləri tərcümədə. Gələrəm, bir dən proqram var da, çox rahatlıqla təfə sözünü yazıram, çıxır. Baxın, Qələm surəsinin 68-ci surədə, 19-cu ayəsində deyir, Fətəfə əleyhə tayfun. Tərcüməsinə baxıram ki, necə veribdilər. Onlar yuxuda ikən Rəbbinin əzabı o bağı bürüdü. Əzab. Lit tayfin sözü var. Təvaf eləyənlər üçün tərcümə veribdilər. Əzaba məruz qalanlar üçün deyir oranı. Baxın, bu günlərim orada milyonlarla çadır var. Nə vaxt istifadə edirlər? İldə bircə dəfə. Baxın, bu günlərim İsraillə Fələstin arasında müharibə gedir. Orada nə qədər qaçqınlar var. Həmin o qaçqınları götürüb orada saxlamaq mümkün deyilmi? Mümkündür. Suriyədə gedən qaçqınlar orada saxlamaq mümkün deyilmi? Mümkündür. Hətta onu da qoyuram bir yana. Ukraynana Rusiya müharibəsində, Ukraynada nə qədər insanlar var, onların milyonlarla yer var, çadır var. Əzab olanlar. Saxlamaq, bəli, zülmə məvzu qalan. Baxın, mən deyirəm ki, əslində Kəbənin və yaxud da həcc deyilən anlayışın missiyası beynəlxalq qurultaydı. Bu günlər 1945-ci ildə Birləşmiş Millətlər Təşkilatı qurulubsa, Allah bizə 7-ci əsrdə bunu qurmağımızı əmr edir.
Hətta həmin dövrdə bəzən bundan istifadə olunub. Məsələn, 2-ci xəlifənin dövründə çox maraqlı idi. Deyək ki, ora bizim bildiyimiz qədərinə, rəvayətlərdən oxuduğumuz qədərinə gəlib həcc eləyibdilər. Ondan sonra dağılışmaq istəyəndə gözlədirmiş. Hansı bölgədən gəlmişsiniz? Azərbaycan. Hansı bölgədən gəlmişsiniz? Deyək ki, İraq. Gəlin bura. Rəhbər şəxslər gəlir, onlarla onların məsələlərini müzakirəyə çıxarır. Baxın, bu olub. Məsələlər yerindəcə həll olunurdu. Və yaxud da həll olunmaq üçün vaxt verilirdi, növbət olmaya. Amma geyim söz dəyişilmirdi. Geyim məsələsi də bilirsiniz nətərdir. Bu geyimə həlim gələcəm. Bu tərəfin deyim, baxın, bu günlərimdə Amerikada yerləşsə də, New Yorkda yerləşsə də BMT, artıq Amerika ora gedən insanlara, dəvət olunanlara viza vermək məcburiyyəti var. Yəni, buna qarışa bilmərsən. Orada da müəyyən dillər var, rəsmi qəbul edilmiş dillər var. Həmin o dillərdə gedirsiniz, təhlükəsizlik şurası var, müəyyən dövrlərdə. Məsələn, bunları gündəmə gətirirsiniz. Umrə də təmir sözündən gəlir eyni zamanda. Ayrı-ayrı vaxtlarda həmin o olmuş hadisələrin təmir, yəni üstünün düzəldilməsi üçün bir prosesdir. Bu BMT-ni bizə Allah orada deyib. Bunu bu günlərim Səudi Ərəbistanı özünü küləşdirib. Başqa heç bir müsəlman ölkəsinə aidiyyəti yox. Səudi Ərəbistan sonradan qurulmuş bir dövlət mənimsəyib. Çünki milyardlarla, 10 milyardlarla yox, 30 milyarddan çox vəsait gəlir. Yəni, bu günlərim Azərbaycanın dövlət büdcəsindən çox vəsaiti bir dənə həcdən götürürlərsə, bir dənə umrədən götürürlərsə, bu adam bunu niyə bölüşsün? Niyə buna görə də din xadimlərinə hər bir şey təmin eləsin, onlara uyğun da fətvalar, hökmlər verir, onlar üçün də gözümüzdə qaşın yoxdur deyən yoxdur. Yəni, bu cürə də yaşayırlar. Amma İndi gəldim digər məsələ, ehram məsələsi. Ehram məsələsi nədir? Ehram başa düşdüm. Məsələn, ora girişdə əvvəlcədən mən də giyinmişəm. Şəkillərim də var elə, çəkdirirdim, elə bilmişəm. Başqa cür icazə də verməzlər məncə. Verirlər, sonradan dəyişirsiniz, orada problem deyil. Orada nətərdir? Ehrama girəndə, məsələn, qüsul alırsınız, dua oxuyursunuz, iki dənə heç bir şey üzr istəyirəm yenə tamaşaçılardan, heç nə giyinmədən, təkcə ehram olur əyninizdə. Bəli, heç nə giymək olmaz, tikili heç nə olmaz. Bu kişilərə aiddir, təkcə qadınlara yox. Mən deyirəm, axı, bir dinin hökmü niyə qadınlara ayrı və yaxud da kişilərə ayrı olmalıdır? Qadınlar istədiyi kimi giyinə bilər, kişilər yox. Yaxşı, aldığımız o ehramlarda standartdır, onun özü tikilidir. Aldığımız yenə o satılır mı? Əlbəttə satılır, kim kimə hədiyə versin? Çünki onlar da dəyişir, cürbəcürləri var, qəşəkləri biraz daha bahadır. Təbii ki, Misirin istehsalı var, Çin istehsalı var. Çin məsələn, var. Niyə də yox, bütün təsbirlərin hamısı üstünə Made in China yazılır, oradan gələndə. Yəni, bunu elədim, başa düşün, baxın, sizə bir şey deyim. Bu, oradan gələnlər heç biri bunu danışmır. İnsanlar əyiləndə, qalxanda bəzən insanlar çox biyabırçı formada insanları görmək məcburiyyətindən qalırsınız. Niyə axı? Niyə mən heç bir şey giyinməməliyəm? Bu nə məntiqdir? Bunu giyinsəm nə olur? Deyir, axirəti xatırladır. Mən giyinmədən də axirəti xatırlaya bilirəm də. Baqi qəbristanlığına da getsəm xatırlaya bilirəm. Buradakı Yasamal qəbristanlığına düşsəm də xatırlaya bilirəm. Yəni, bunun üçün mənə üzr istəyirəm. İki dənə parçadan ibarət mi giyindirməlisən? Bəs qadınlar axirəti xatırlamırlar. Bu nə yanaşmadır? Yəni, bunu niyə din adı altında edirsən? Baxıram ki, amma keçmişdə nə edibdilər? Ərəblərin özləri İslamdan əvvəl ora gələn insanlara, məsələn, deyibdilər ki, paltararızı çıxarmalısınız. Çıxarandan sonra ya bizdən paltar arendaya, icarəyə götürməlisiniz, ya da satın almalısınız. Ha, biznes. Əlbəttə, biznes olub. Amma keçmişdə həmin vaxtı Quranda ayələr var orduyla bağlı. Keçmişdə bunlar, məsələn, eləyə bilməyənlər, ala bilməyənlər, arendaya götürə bilməyənlər lüt hətta təvaf eləyirlərmiş. Hətta qadınlar belə, hətta orada bunların şeirləri olub ki, bizə baxanların nə bilim gözlərinə nə girsin deyə. Axşam vaxtı eləyirlərmiş ki, heç kim bunlara baxmasın, görməsin qaranlıqda. Yəni bu anlayışın bununla bir əlaqəsi ola bilərmi? Həmişə düşünmüşəm. Amma gətirirəm ki, qardaş, burada nə olur? Giyini beləsəm nə olur? Yəni, sənin elədiyin, sonra məqam İbrahim gətirib də bu boyda şey, onun arxasında namaz qılmaq. Amma məqam İbrahim, İbrahim Peyğəmbərin deyək ki, ofisi, məqamı, onun, üzr istəyirəm, mədrəsəsi, məktəbi, onun qoyduğu qayda qanunlar, bunlarla bağlı ifadədir. Amma gətirib çıxarıb da bu boyda şey, ayaq izi var. Sənin bütpərəstlikdən fərqin nədir? Qaradaş, orada o vaxtı Fatimlər dövründə olur, yoxsa digərlərin dövründə. 22 illər mi orada darmadağın edilir? Kəramətlər. Kəramətlər dövründə, bəli. 22 kəramət deyil, bəli. 20 neçə il orada olmur və bu olmadığı halda da bəs neyin edilər? Sonra darmadağın eləyibdilər, qırıb da göyə birəş. Nə olur onu eləyəndə? Cənnətdən mi düşür? Cənnət hal-hazırda var mı? Yoxsa sonradan mı yaradılacaq? Yəni, yaradılıbsa içi bomboş niyə gözləsin? Missiyası nədir? Məqsəd nədir?
Yani ona göre elə bir yanlış yanaşmalar veribdirlər ki, biz hər bir dediyimizi ehtirazla buna göre karşıladık. Halbuki baxanda görürüz ki, ağınla, məntiqlə, bəli, həqiqətən Allah'ın istediği bizden budur da. Neyin edirik o zaman? Biz həqiqətən BMT'ni qurmuş olsaydık o zaman. Bu günlerim BMT necə oldu? Qurulanda 10-20 dövlətdən quruldu. Dərhal İsrail dövləti olarak tanındı vs. Vaxtında qursaydın, bu günlerim güc idi. Orada da bu günlerim belə bir qayda veribdirlər ki, ancaq müsəlmanlar girə bilər. Niyə? İbrahim Peygamber'deki Kur'an ayaya bakırıq, insanları deyir. Ha, orada yoktu böyle bir şey. Hayır, hayır, hayır. Kur'an'da yoktu. Kur'an'da yoktu böyle. Hayır. Niye? Oraya gedən herkes güya Müslümandı mı? Adam mesela ben gedənler görürdüm. Adam ateistdi. Sadece Müslüman ülkesinden gedir. Evet, salam. Sadece Müslüman ülkesinden gedir. Orada da gedir, deyir, cəmat dinir, ben deyirləm de. Deyir, her yeri gezmişim, bir gəlim görüm, buranda bir gezim gedir. Turist kimi. Yani. Getmek isteyenler hiç şey demirəm, ged. Ama bunu dəfələrlə, gezmek isteyen ged, gez, özün bilərsən. İnsanlar dünyanı gəzirlər. Mən də dünyanın 70'e yaxın ölkəsində olmuşam. Amma bu demək deyil ki, mən onu din adı altında eləyim. Mən inkar eləmirəm, var həc. Amma həcin mahiyyəti dəyişir, missiyası dəyişir, formatı dəyişir. Bu günlərim insanlar zəkat anlayışı var, infank anlayışı var, Allah yolunda sədəqə anlayışı var. Məsələn, adamın biri gəlir ki, mən müsəlman olmayana dəstək ola bilərəm, o qonşu müsəlman deyil. Harada yaşayırsan, deyir Avropada. Qardaş, niyə olmaya bilərsən? Və yaxud da Azərbaycanda yaşadın. Qeyri-müsəlmandır. Niyə olmaz? Hansı məntiqdən olmaz? Allah Quran-ı Kerimdə Tövbə surəsinin 60-cı ayəsində innamas sədaqət deyir. Sədaqələr kimlər üçün deyəndə orada müsəlman şərti mi qoyur? Ama İnsan. Avropa ölkələrində işləməyən adama da gətirib sosial yardımlar var. Zəkat deyil mi o zəkat məncə? Dövlətin verdiyi var. Dövlət, dövlət də zəkat verə bilər. Bizdə də var da onun qalsa işsizlik müavinəti var. Bizdə də var. Var? Bəli, işsizlik müavinəti var. Bu günlərim gedib insanlar 2000-dən çox maaş alanlar sonradan 6 ay ərzində əgər özəl böyünü və s. olmayıbsa, gedib məsələn 1000 manata qədər 6 ay ərzində maaş ala bilirlər. Hətta iş tapmadığı təqdirdə onu da artırırlar bir neçə ay. Görürsünüz, tamaşaçılarımız o eşitlər məqamlar çünki. Amma yəni ki, orada demək istəyirəm ki, ayrı seçkiliyi yoxdur. Avropa o məbunatı verəndə Müslümana da verir, Xristiyana da verir, ateistə də verir, müfessirə də verir. Yəni... Artıq orada din anlayışı olmur, orada vətəndaş anlayışı var. İslamda da, yəni o həccə çağırılma məsələsində orada nə deyir, mən istətə, güc satıranlar orada müsəlman olmaq şərti yoxdur, insan olmaq şərti var. Amma Yaşar bəy, gəlin deyirəm, sizin dedikləriniz bu inqilabı çıxışlardır. Təbii ki, mən Kamran Həsəninin qiymətini demirəm, ümumiyyətlə deyirəm, dini insanların, din içində olan qiymətini. Tamısı məntiqlidir. Mən eşidirəm, düşünürəm. Və çox vaxtda danışıqlarımız üst üstə düşür, olduqca üst üstə düşür. Sadəcə siz deyirsiniz ki, əsl Quranda yazılanlar başqa cürdür. Biz o başqa cür oxumamışıq deyənə, oxuduğum siz deyilənləri oxumuşam orada. Rusçasında da elə oxumuşam. Bəli, Rusçasında kimdir yazanın? Biri Kratkovskidir, biri Valeriy Porokhovadır, biri də Elmir Quliyevdir. Elmir Quliyev sələfi olan bir qardaşımızdır. Porokhova sonradan İslamı öyrənən, Suriyəliyə, Ərəbəyə gedən, oradan öyrənən. Kraskovski də öz yaşadığı dövrdə, bəli, heç bitirmədən vəfat eləmiş bir şəxsiyyət. Sonraki, düzdür, Pyotrın dövrünə də tərcümə olunur, amma bilinmir kim tərcümə edib onu, onun adı yoxdur. Pyotr. İlk tərcüməni Pyotr elətdirib, onda elə bizdə tərcümə yox idi. Yəni, bizdə Uzun Həsən əlaqələndirirlər, o da yoxdur ortalıqda. O da yoxdur ortalıqda. Siz dediniz ki, bayaq mən deyəcəm ki, ilk o kitab var və sübut olunub, amma harada da, birincisi, yetinci əsrdə elə kitab yox idi, kağız yox idi. Yəni, söpə kağızdan getmir. Söpə kağızdan getmir. Baxın, bu günlərimdə adicə sinagoglara, yahudilərin məbədlərinə getsəniz belə, orada kağızda olanlar deyil, bəli, o rulon özü dəriyə yazılır. Dəriyə yazıldığı zaman da orada xüsusi olaraq, orada mikva deyilən yerdə gedirlər, qüsul alırlar, gəlirlər. Və onun özünün qiyməti 10.000 dollardır. Təbii də o bilirsiniz, bir dənə vərəq yazmaq üçün nə qədər dəri aşılanmalıdır. İndi gəlirəm eyni şey. Peyğəmbərin dövründə də həmin, məsələn, biz kağız olduğu dövrdə bu günlərin bunu eləyirlər, amma Peyğəmbərin dövründə bəli, buna Quran-ı Kərimdə qırtas sözü keçir. Kağız yoxdur, amma dəri varsa, dəriyə yazılır da. Burada problem nə idi? Əlimizdə artefakt yoxdur. Bəli, var. Bu günlərin, baxın, bu aradadır. Deyim, onunla bağlı mənim bir tədbirim oldu, bir 2 saatlik. Burada onların hamısını şəkillərlə, məsələn, dünyada 30-dan çox nüsxə var bu dəqiqə. O nüsxələrin mən birini deyim, biri Parijdə olan nüsxədir, biri Almaniyada Tübingen Universitetində də və onun ilkin versiyasını bu günlərim internetdə də yüklədilər. İngiltərədə Birmingham Universitetində tapılan və karbon testinə görə Peyğəmbərin yaşadığı dövrdən üst-üstə düşən bir şeydir, Quran nüsxəsidir. İngiltərə, Fransa. İndi özüm oradan qəsdən gəldim, digərlərində deyəcəm. Təkcə Türkiyədə Peyğəmbər dövrünə gedib çıxmayan, heç Osmanlı dövrünə gedib çıxmayan, məsələn, bugün Topkapı Müzeyində böyük Quran nüsxəsi var. Süleymaniyədə, əcəzmalarda... O kitab oradakı kağız ama. Xeyr, kağız deyil, dəridir. Topkapıda kim deyirsiniz? Bəli, dəridir.
Mən gördüyüm. Xeyr, xeyr, dəridir. Mən də görmüşəm, dəfələrinizdə bir dəfə yox. Ondan başqa, məsələn, çünki onları bir-bir gəzmişəm mən. Süleymaniyə əlyazmalarda bu gün də göstərilir, nümayiş etdirilir. Orada da bir nüsxəsi var. Bugünkü ilə eynidir mi onlar? Əlbəttə, hər bir şey. Ondan bağlı, baxın, bununla bağlı. Birində, bunlar da deyim, məsələn, şeydə var sonra, Özbəkistanda, Daşkənddə var, amma orada mövcud olan Quranın 1/3-idir. Onu da yırtıbdılar, eləyibdılar, evlərində bərəkət kimi saxlayıbdılar. Bundan başqa, məsələn, deyək ki, Yəməndə Sena nüsxəsi var, ona İmam Əli nüsxəsi də deyirlər. Bu nüsxə var, o da təsadüf nəticəsində tapılmış bir nüsxədir. Bunda Almaniyadan gələn mütəxəssislər üzərində hələ də işlənilir, onlar da ortaya çıxarıldı. Sonra Misirdə var bir nüsxə. Yəni, bir çox nüsxələr var bunlar. Ondan bağlı Türkiyədə... Mütləq mən araşdıracam onu, siz deyin, təbii ki, siz mən sizin bu məsələlə bağlı yazılmış kitab da var. Hətta o neynir? Götürür ki, həmin dövrdə yazılmış, məsələn, Kufi xətti ilə yazılıb, ilk yazılan nüsxələr. Təbii, xəttdən bilinir hansı əsrdə yazılıb. Təbii ki, təbii ki, xəttdən də bilinir. Sonrakı, məsələn, bəzən el olub ki, bu səhifədə Riki xətti. Riki xəttlə Kufi xəttinin arasında 100 il var. Yəni, sonradan bu yırtıldığına görə, dəridir, yırtılıb, ya nəmişlikdə, rütubətdən olub bir şeylər, Riki xəttdən sonradan yazıldığı məlumdur. Çünki Kufi xəttdən hamısı yazıla bilməz. Həmin dövrdə, məsələn, yazıldığı zaman nöqtə anlayışı yox idi, hərəkə anlayışı yox idi. Bunların hamısı məlum olan məsələlərdir. Bunu, məsələn, Türkiyədə araşdıran çox məşhur bir şəxs var. 90-a yaxın yaşı da var bir dəqiqə, mən şəxsən özü ilə də görüşdüm. Doktor Tayyar Altıqulaç var. Bu sahənin dünyada bir nömrəsi sayılır bu dəqiqə. O adam özü, məsələn, o tapdıqlarının hamısını bir-bir Əslini, məsələn, orada Quranın ilk yazılan nüsxələrində imla xətası belə var. Çünki yazanlar peşəkar o insanlar deyildi. Məsələn, bir dən baxırsınız ki, əlifin biri, məsələn, orada yoxdur. Amma müasir ərəb dilinə və s. baxanda o əlifsiz, amma məna dəyişibmi? Xeyir. Nə üçün? Gəlin, onda bir sual verəm. Məsələn, ilk tərcümə Avropada 1525 bu illərdə, yəni 16-cı əsrin əvvəlində alman dilinə tərcümə olunub. Onda hələ nəfis dilinə tərcümə olunmuşdu. Digər şərq dillərinə tərcümə olunmamışdı. Yəni, ilk dəfə alman dilinə tərcümə eləyirlər. Bildiyimiz. Bildiyimiz. Ümumiyyətlə, tərcümə qadağan imişdi. O vaxtda deyirlər ki, ərəb dili mübarək və müqəddəs dili olduğuna görə, ona da birazdan siz güman edirəm ki, açıqlama verəcəksiniz. Amma hər halda, amma o dövrdə də, Almaniyada o tərcümədə bugünkü, indi bizim əlimizdə dediyiniz Tariyel bəyin tərcüməsi ilə və yaxud da Kraşkosun tərcüməsi ilə eynidir. Yəni, o da eynidir. Yəni, bu 500 il ərzində, 600 il ərzində siz dediyiniz tərcüməni, siz dediyiniz səhvləri heç tapan olmayıb mı orada? Şey və yaxsa tapan olubsa, yəqin ki, sadəcə hansısa mənfəət olub kitabda. Baxın, o tərcümələr birinci növbədə tərcümələrin üzərində işlənməyib. Çünki Peyğəmbərin dövründə, məsələn, bu günə qədər Peyğəmbərin bütün Quranı təfsir elədiyinə dair bir məlumat yoxdur. Çünki Peyğəmbərə gəldiyi kimi Ərəbə də gəlir, Ərəb bunda nəyin deyildiyini başa düşüb. Soruşmağa ehtiyac yoxdur. Hər bir cümləni mən Azərbaycanla danışdığım zaman, Eşad, burada sən nə demək istədin sözünü soruşmursunuz. Niyə? Çünki biz bir-birimizi anladığımız kimi, tərcümələrdən danışırıq. Tamaşaçılar da anlayırlar. Tərcümənin özündə də, baxın, məsələn, deyək ki, Quranda İbrahim Peyğəmbərdən bəhs olunur. İbrahim Peyğəmbərin danışdığı dil hansı dil idisə, indi Arami deyə, İbrahim deyə, o evritdir. Həmin o dildən tərcümə edilib Qurana gətirilməsi hansı formadadır? Bunun özü bir sualdır. Amma digər tərəfdən, məsələn, ilk nüsxələrə baxdığımız zaman, baxın, Quranın üzərində ilk çalışanlar heç biri ərəblər olmayıb. İlk lüğətləri yazanlar hamısı kənardakı insanlar olub. Niyə? Çünki onlara lazım olub dili bilmək, Quranı bilmək və bununla bağlı lüğətlər yazmaq. Bunlar yazdıqları zamanda təbii ki, həmin o məsələlərdən bağlı müxtəlif versiyalar olub. Baxın, adicə bu günlərim Türkiyədə bir dənə Rağıb İsfahaninin Əl-Mufradat adlı əsəri tərcüməsi var. Ərəb dilindən bunu Türkiyəyə tərcümə edirlər. Ərəb dilində adam bunu yazıbdır lüğəti, amma yazanda Quran ayəsi də verib. Həmin o Quran ayəsinin götürübdülər tərcüməsini bu Atatürk'ün dövründə yazılan Elmalı Hamdi yazırın Quran ayəsini oraya yapışdırıbdılar. Daha onun tərcüməsini deməyibdilər. Adam çünki ərəbcə yazıb. Bunu da tərcümə eləməlidir, amma bu tərcüməni olduğu kimi götürüb qoyubdular. Niyə? Bir məğzi olmalıdır, bir mənası olmalıdır. Eləyənməyibdir adam, eləyən tərcüməsi. İndi gəlin məsələn digər tərəfinə. Baxın, bu ilk dövrlərdəki tərcümələrdə insanların elədiyi tərcümələr həmişə kənardakılar olub. Həmin dövrdə mövcud əlimizə gəlib çatan bugün tərcümələrə baxsaq, bəlkə də bunların xətalar olmuş olsaydı, bəlkə də görməzdik. Amma yoxdur. Niyə? Çünki Quranı necə ki, xristiyanlıq, necə ki, yahudilik ilk dövrlərdə, məsələn, və yaxud da hinduizmi də deyim, buddizmi də deyim, məsələn, hinduizmdə sanskrit dilində, məsələn, deyək ki, yahudilərdə arami dilində, sonraki yunan dilində və yaxud da xristiyanlardakı sonraki dövrlərdə latın dilində, sonra çevrilməsini qadağan eləyib də. Olduğu kimi, ərəb dilindən də başqa dildə oxunmasının qadağan olduğu dilindir.
Ona görə də niyə qadağan olmasın deyiblər? Çünki namaz ərəb dilindədir və başqa dildə oxumağın bir mənası yoxdur deyiblər. Halbuki ilk dövrlərə baxdığımız zaman peyğəmbərlə bağlı bu rəvayətdəmə dediyim. Demirəm ki, həqiqətən belədir. Həmin dövrdə Salman-ı Faris olur peyğəmbərin yanında, öz ətrafındakı insanlara farsçaya, məsələn Quranın bir surəsinin anlaşılan mənası formasında yazıb göndərir. Deyirəm ki, namaz sözü də farsçadır, farsçadır. Namaz sözü də odur, dəstəmaz sözü də odur, peyğəmbər sözü də farsçadır. Yəni biz dini hardan almışıqsa, din orada işləndirilən sözləri gəlmişik. Ona görə biz namaz sözü İslam'a qədər də onlarda olub, namazkardır da, onlarda zərdüştlər. Onu bu şeylərdən gətirib çıxardılar, hinduizmlə əlaqələndirirlər. Yox, İran indi Hindistanda, hinduizm nədir? Hindistanda Pars adlı tayfa yaşayır, Pars. Onlar zərdüştlər. Onlar ateşpərəst deyirlər, amma onlar da Ahura Mazda. Onlar da tək Allahdır. Və Avestanın özündə qatları oxuyanda çox enlilik qıl körpüsünə kim var orada inanırım sizə? Ona Çinvat körpüsü deyirlər. Qıl yollar da var o. Hə, buyurun. Nəysə o mövzumuz o deyil, çünki mən o haqqda çox saatlarla da danışa bilərəm. Niyə? Zarastranizm deyirlər onlara. Mən onlarla bəli şeydə görüşdüm. Deməli Amerikada, Texasda, Houston şəhərində onlardan getdiyi, onların ibadətlərinin hamısını icazə aldım, çəkilişimiz də oldu. Onların o qatalar dediyimiz, Avesta dediyimiz, həmin o kitablarına da baxdım. Quran-Kərimdə o Bəqərə surəsinin 102-ci ayəsindən bildirən Harut və Marut məsələsinin orada hansı formada işlənməyini, sonra məsələn Yahudilər Babildə olduğu zaman onlardan necə istifadə elədiklər. Bunlar çox uzun bir məsələlərdə, onları qoyuram bir qırağa. İndi gəlin digər məsələyə. Baxın, bu dil məsələsi, tərcümə məsələsi olub. Ancaq olanda günümüzə qədər hansı gəlib çıxıb bu yoxdur. Amma onlar kim necə tərcümə edib bilmirik. Amma faktiki olaraq bu günlərim Quranın elə bir möhtəşəmliyi var ki, bir ayənin elə bilin ki, tərcüməsini Allah başqa bir ayədə açıqlayır. Məsələn, təvaf sözü başqa bir yerdədir, amma burada baxıram Bəqərə surə, qələm surə 19-cu ayədə, 68-19-da daha doğrusu, baxıram təvaf sözünün zülmə məruz qalanlardan olduğunu Allah özü orada açıqlayıb. Yəni, məsələn, kafir sözü. Kafir nədir? Biz deyirik ki, Allah inkar xeyir. Allah, kafir sözü Quran-ı Kərimdə də var. Haqqın üzərini bilərək örtən deməkdir. Bəli, məsələn Misirdə su anbarları var idi. Deyirdilər ki, əlmə lil kuffar, yəni kafirlər üçün su. Kafirlər deyildi, əkinçi. Əkinçiyə kafir deyirdilər. Niyə? Bellah. Yerin altını üstünə məsələn çevirdiyinə görə. Yəni bu terminlər çoxdur. Məsələn Mirzə Fətəli Axundovda dinlərlə bağlı ədyan sözü işlənir. Bir Azərbaycandan sorsanız bilməyəcək bu nədir. Ərəb dilində din sözünün cəmidir bu. Onları başa düşdüm, amma aşağı-yuxarı bütün tərcümələr eyni cürdür, onu demək istəyirəm. Yəni, biz elə bilmişik, əlimizdə mövcud olanları. Bugünlərim sizə desəm, heç 10 dənə bəlkə tərcüməyə baxmamışsınız. Amma mən 300-ə yaxın tərcüməyə baxabilirik. Rusçaya baxabilirik, türkçəyə baxabilirik, bir az yəni, bir Rusça ilə qərar verə bilərik, amma türkçədə mən deyirəm, artıq ondan çox belə tərcümələr var, formalaşır. Belə bir müəlliflər var. Yox, Diyanət Vakfı ona icazə vermir də. Onların icazə verilən Qurandan gedir. Amma versə də verməsə də çap olunub. Bizdə kimi qadağan eləyəmir. Bizdə qadağandır. Bizdə kimi qadağan eləyəmirlər. Amma bizdə bu günlərim dini komitənin özünün çap eləyib, nəşr elətdirdiyi həmin o nüsxədə Vasim və Ziya Bünyadova aid olduğu deyilən həmin nüsxədə həmin bir az əvvəl oxuduğum tərcümələr var. Tək o deyil. Məsələn, başqa bir ayədə deyim. Deyir ki, Allah istədiyinə hidayət verər, istədiyini zəlalətə salar. Qardaş, belə bir tərcümə nə ola bilər? Allah istədiyini eləyəcəksə, o zaman bu boyutda qayda, qanun, haqqı, hesab, oxumaq, ağıl, nəyə qaldı? Tövbə də mənasız olur. Bircə də, əlbəttə, onu Allah istədiyini yox, Allah istəyənə hidayət verər, istəyənə də zəlalət yolunu göstərər mənası verənə, məsələ həll olunur. Niyə bunu deyirsən, orada var fəmən şəəə, istəmək insandan olmalıdır. İnsandan gəlməli edər bizi. Bunu iki ayəni mən sizdən soruşum, çünki buyurun, bu çox tamaşaçılarımızı çox maraqlandırır və məsələn 16-67 bir sizə ayə var, 16-67. 16 Nəhl surəsidir. Hə, bəli, 67. Açsa baxın. Orada üzümdən və xurmadan meyə çəkib içirsiniz. Hə, başa düşdüm. Bundan gözəl halları görürsünüz və bu düşünənlər üçün. Baxın, mən onun indi onun üçün tərcüməsini deyəcəm. Burada yazılanı. Buyurun. Deyir ki, siz xurma ağacının meyvələrindən və üzümlərindən sərxoş edici içki və xeyirli ruzi hazırlayırsınız. Və min samaratin nəxil vəl ənab tətəxizunə minhu səkran və rizqan həsənən. İnnə fi zəlikə lə əyyətən liqavmi yəqilun. Baxın, burada biz səkər sözünə həmişə başlayırıq ki, sərxoş edici. İngilis dilində şəkərə nə deyirik? Şuqa. Rus dilində nə deyirik? Saxar. Səkər sözünü burada niyə biz başladıq araq və s. məsələsinə verməyə? Yox, təkcə biz deyilik. O Rusçada da elədir. Veririk, amma Türkçədə də elədir. Buna mı cavab? Azərbaycanca deyil. Siz Rusça açın oxuyun, Rusça. Fərqi yoxdur. Orada amma hemen şey olacaq. Təbii ki, Rusça çox İngiliscədən baxsam da eyni olacaq. Yəni onlar üçün səkar onlar üçün önəmli deyil. Yəni ərəb dilində bu günlərim suqqar sözü də eynidir. Oradan şəkər sözü oradan gəlir. Bilirəm, cukur da şey deyirlər. Bəli, Ukraynalar da cukur deyirlər. Yəni bunu götürüb sərxoş edici formada bunu bəhməz kimi başa düşsək olmurmu? Nuhələ yazılıb orada. Təbii ki, bizim problemimiz odur ki, baxın, biri kimsə yazır. Yaxşı, onda niyə bu düşünənlər üçündür?
Əlbəttə düşünürəm. Şirin suyu içmək düşünənlər üçün nə lazımdır? Sadəcə orada deyil. Bəlkə Ömər Xəyyamdan danışırsan. Xeyr, xeyr, xeyr. Ömər Xəyyam bilirsiz, onlar çox sonradan yaşamış insanlardır. Baxın 200-300 il sonra. Yox, buradakı nətərdir? Mən sizə bir şey deyim. Baxın, ayəni həmişə başa düşəndə kontekstdən çıxarmaq, əvvəli, sonrası, axırı, ona siyak-sibak deyirlər. Bu kontekstdən çıxarmaq, baxırsan ki, ayədə nədən gedir? Məsələn, mənə üzüm, bu günlərim üzümdən çaxır da düzəldə bilərəm, üzümdən sirkə də düzəldə bilərəm, üzümdən şirə də düzəldə bilərəm, üzümdən dərman da düzəldə bilərəm. Mənə içki verəcək bir, zərərli bir şey çıxarmağın bir mənası varmı? Allah bunu deyir mənə. Yoxsa məsələn tədricən qadağan edildi, bu anlayış yoxdur. Allah ilk gündən içki haram idisə haram olduğunu bildirib spirtli içkidən gedir. Mən o ayədən danışıram, başqasından yox. Orada sərxoş edirsiniz və bundan gözəl hallar görürsüz və bu düşünənlər üçün də orada evlədir. İndi mən sizə başqa bir həmin o adamı. Və yaxud əlinizə 43-43-də də var belə bir məqam. Onu deyir. Mən sadəcə bir dəqiqə tamaşaçılara deyirəm. Onlar bunlara inşallah istəsə suallar var. Mən bizim tamaşaçıların verdiyi sualları sizə çatdırmaq istəyirəm. Yəni bu kamerasını iman gətirdiyini iddia edənlər və yaxud da iman gətirənlər, ey güvənənlər. Lə təqrabu sələ, namaza yaxınlaşmayın. İçkili olduğunuz halda. Və əntum sukara, içkili deyil. Nə dediyinizi anlayana qədər gəlir orada sukara. Həm sonradır bir dənə izah. Bəli, orada sərxoş, yəni əvvəlin oxuyun zəhmət olmasa. Oxuyuram hamısını. Deyir ki, bizim dilimizdə oxuyun zəhmət olmasa. Yaxşı, Azərbaycan dilində. Belə tərcüməni belə verib də iman gətirənlər sərxoş ikən nə dediyinizi anlayana qədər və cinsi əlaqədən sonra natəmiz olduğunuz halda yolda müsavilə və s. uzadıbdılar, qüsul edənə də namaza yaxınlaşmayın. Burada belə yazılıb, sərxoş olduğunuz halda və nə dediyinizi anlamayana qədər. Xeyr, oradakı ayə insanın, baxın, bu günlərim anlaqlı vəziyyət, anlaqsız vəziyyət olması ilə əlaqəlidir. Mən bu günlərim namaz qılıramsa, namazı necə gəldi qıla bilmərəm. Nə dediyimi anlamalıyam. İfadəmə bilmiriz yaxın nə deyəndə. Sərxoş edici hal burada içkili hal məsələsində deyil. Sukara halı anlaqsız hal deməkdir. Belə deyirsiniz, belə interpretasiya verirsiniz, burada sərxoş yazılıb. Valla indi istəyirsiniz hamısını bir-bir baxaq, o qədər elə ayət tərcümələri var. Siz dediyinizi deyirəm mən də, yəni orada belə yazılıbsa, bax yazılıb belə yazılıb. Ərəbcəsində deyil, o, bu tərcüməni olsun. Rusçasında da elədir, Türkçəsində də elədir. Ona qalsa hamısında məsələn, Huridə də demək ki, bütün, mən onun üçün istəyirəm aydınlıq gətirir ki, demək ki, bütün tərcümə eləyənlər, bütün o arabistlər, ərəb dilini uşaqlıqdan öyrənən adamlar, onu sərxoş başa düşüblər. Siz Alman olsun, siz Türk olsun. Baxın, başqa bir şey də deyim də. Bu günlərim deyək ki, siz Azərbaycan dilini deyək ki, misal üçün uşaqlıqdan öyrənmisiniz. Amma bu günlərim siz filologiyada oxuyan bir insanla eyni səviyyədə dili bilə bilərsiniz. Yox, əlbəttə ki, təbii ki. Yəni o zaman gəlin məsələyə o cürə yanaşaq da. Uşaqlıqdan biz də görürük ki, Azərbaycan dilində öyrənmişik, danışmışıq. Amma yazar bilənlər də axı dili bilənlər. Vallahi tərcümə bilənləri göstərdim də sizə. Vasim Əhməd elə bilmir. Amma Tariyel bəy bilirdi axı. Tariyel müəllim də bilərək səhv eləyib də. Niyə? Çünki o da məsələn bu günlərim mənim tərcümə eləyirəm də. Təzə Quran tərcüməsi üzərində işləyirəm. İllər də işləyirəm, amma təzə deyil özdə. Məsələn açıram baxıram ki, burada bu cürə məna verib. Deyirəm, mən verdim bu tərcüməni. Baxım görüm başqaları nə məna verir. Baxıram ki, hamısı başqa cür. Deyirəm, Elşad, sən özü də ağıllı hesab edirsən. Xeyr, bir dənə araşdıraq. Araşdırıram elə məsələn, getmişəm Türkiyədə olarkən bir Quran tərcüməçisinin yanına. Deyirəm ki, baxın, sizə bir misal deyəcəm də. İndi açıram eyni şeyi Muhammed surəsinin 4-cü ayəsi var. 47-ci surənin 4-cü. Bax, acı elə belə məntiqlə. Deməli bunu düz 4 dənə Quran tərcüməçisindən müzakirə elədik. Adama deyirəm, baxın. Tərcüməsini oxuyacağam. Deyir ki, döyüşdə kafirlərlə qarşı-qarşıya gəldiyiniz zaman boyunlarını vurun. Bax, vurduq. Ermənilərlə döyüşmüşük, vurduq. Sonrasına baxın. Nəhayət onları qırıb zəiflətdikdə əsirlərə bağladığınız kəndirləri bərk çəkin. Qarış, boyunlarını vurmuşduq axı. Kəndir harada qaldı? Bəlkə ayaqlarını bağlayıblar olabilir. İndi bərkəklə getməyib də, konkret ayıdır. Baxın, baxıram. Fəzəliyəqitumun ləzinə kəfəru fəddarba rıqab deyir, rıqab. Deyirəm ki, qardaş, bu günlərim ərəb dilində boyun sözü unuq sözüdür. Unuq hərfi mənada bu şey deməkdir, o boyun deməkdir. Rıqab sözü mərkəz deməkdir. Yəni başın gəzdirilən mərkəzi. Bu gün nədir? Deyək ki, bu günlərim bayraqları uçurdursan, qardaş, bayraqları vura bilərsən, amma onun idarə edildiyi mərkəzi vuranda bir çox bayraqdarları məhv edirsən. Buradakı söhbət ondan gedir. Amma hamısı götürüb də ki, boyunlarını vurun, sonra da deyirlər ki, onlara əsir alanda bax, neyim indi mən? Necə qəbul edeyim? Adama deyəndə, məsələn, Quran mütəxəssisi idi, səhər yeməyinə dəvət eləmişdi bu məsələni müzakirə eləmək üçün. Dedi, İlşad, ilk dəfə işləyirəm, sən necə gəldin bu fikrə? Dedim, girirəm, açıram, proqram var. Baxın, burada yazıram, həmin rıqab sözünü. Bütün Quran ayələrini gətirir. Keçmişdə bunu eləmək mümkün deyildi. Texnologiya mənim əlimi çox-çox asanlaşdırır. USA. Açıram, USA deyin, istəyir, cəhbən deyin. Google'da USA. Deyirəm, baxın, bunların hamısını mən bir dənə açanda, böyük kompüterdə işləyirəm monitorda, yanımda planşet olur, digərlər olur, bir neçə. Eyni anda baxaraq işləyirəm. Yəni, keçmişdə bunu eləməniz mümkün deyildi.
Həmin o Quran nüsxələrini bir-bir tapasız, sizdə o dəridən evinizdə elə bir Quran, bu mümkün olan şey. Bu texnologiya mənim işimi asanlaşdırıb. Mən texnologiyanı çox gözəl istifadə edənəm. Mən Apple firmasında developer olaraq da olmuşam. Yəni bunları bildiyimə görə çox rahatlıqla bəzən adamın heç acı canlı yayın açmaq qabiliyyəti yoxdursa, bunu deyənmirsə, gəlib lağ eləyirsə, mən bunu da nə deyə bilərəm? Canı sağ olsun. Onda bir iki ayında sizə soruşum. Çünki buyurun, mən əminəm ki, sizin tərcümənizi qəbul etməyəcəklər. Və, qəbul edən insanlar olacaq. Yox, onu demirəm. Yəni, rəsmən qəbul etməyəcəklər. Çünki indi hələ ki, əlimizdə olan kitab tərcüməsi bu olacaq. Türkçəsi də, Rusçası da, Fransuzcası da indi klassik tərcümə olacaq. Onda siz də deyirsiniz ki, onlar səhvdir. Amma sizin tərcüməniz doğru olsa belə, məntiqlə, onlar qəbul olunmayacaq. İndi bizi kimi alıb maraqlanıb oxuyanlar olacaq təbii ki. Əsas bizim məqsədimiz nədir? Düşünən insanlardır. Düşünən insanların da Allah canını sağlasın. Qəbul oluna bilərmi bir vaxt gələr? Mütləq. Olacaq. Çünki həqiqətən bu günlərin bəzən elə olub ki, qatığa ağ dediyimiz məsələ bəzən sabah qara demiş. Acı bir misal deyim də. Tibbin özü inkişaf edir hər günləri. Məsələn, bizə həmişə deyilən bir şey var idi ki, insanın apendisi dediyimiz kör bağırsağı, İnsanın təkamülü nəticəsində artıq qalmış bir orqandır. Amma müasir tibb bunun əksini deyir. Tamam, doğrudur. Mən sizinlə razıyam. Onlar da sizə deyəcəklər ki, o heç vaxt dəyişməz, necə yaranıb, elə də gedəcək. Yəni, onlar deyəcəklər. Mən 33-50 məsəl üçün o ayə var. Əsab surəsi. Bəli, əsab surəsi. Bəli, orada xanımlarla bağlı deyilir ki, onlara sənə halal elədik və s. Bəli, əmimsi qızı, bibisi qızı. Yəni, bu günlərimdə siz də əminiz qızından da evlənə bilərsiniz, bibiniz qızından. Burada problem nədir? Sadəcə orada bir dənə fərq qoyur. Mehirsiz olaraq qəbul edə bilərsən və s. Yəni, əlavə olaraq əziyyətə düşməməklə bağlı olan bir şeydir. Yoxsa özəl bir anlar... Düz tərcümə olunubdur. Bəli, orada problem yoxdur. Orada problem yoxdur. Yəni, bəzi problemli ailələr var, siz onları daha çox... Bəli. Mən təşəkkür edirəm sizə, gəldiyinizə görə Rəşad. Və əslində, mən istərdim ki, hələ bir saatdə danışaq burada. Çünki mövcud ailələr üçün suallar var. Təkrar edirəm ki, bu insanlar hansı ki, dindədilər. Və onlar milyardlar var da, yəni ki... 1,5 milyarda yaxın misal var. Yox, adı elədir də, indi Azərbaycan 10 milyonu var, hamısı dindar deyil, rəsmi də. Amma yəni ki, milyonlarla, 100 milyonlarla insan var ki, təbii ki, bu gün də siz hətta ziyarətin tamamilə lazımı olduğu, yəni gerçəkdən olduğu kimi olmadığını söyləyirsiniz və bu insanlar... Şoka düşürlər bunu eşidəndən sonra ki, yəni biz bu kitabı oxuyuruq, deməli bu kitab doğru deyilmiş, bir çox ayələr, yəni düz tərcümə olunmayıbmış. Biz ziyarətə gedirik və hesab edirik ki, ora gedənsə bizə həci demək lazımdır. Amma mənə görə, mən dinin içində deyirəm, doğrudan da hansı şəhərə getdinsə və bu proqramda neçə dəfə onu demişəm ki, sən o şəhərin adı sənə deməyə doğru deyil, məntiqdə, mənim məntiqdə. Amma sizin deyirsiniz ki, dinə görə də doğru deyilmiş. Ona görə sizin gördüyünüz iş çox önəmli bir məqamdır. Siz o kökündən hər şey dəyişməyisi. Biz kənardan tənqid o başqa məsələdir. Tənqid də deyilək, düşüncə tərzi, analitik düşüncə tərzi tamam başqadır. Amma içərdən onu demək, siz əslində, demirəm, qəhrəmanlıq edirsiniz, amma lazımlı bir işlə məşğulsunuz. Və bu, çox böyük dəyişikliklər nəticəsi ola bilər bu görünən işin. Ona görə də bugün bu 100 milyonlarla insanın əslində düşüncəsində və onların həyat tərzində dəyişikliklərə nail olmaq istəyirsiniz. Bu təkcə düşüncədə, təfəkkürdə dəyişiklik deyil. Çünki əgər doğrudan da orada o ehramı geymək doğru deyilsə və o basabası salmaq orada doğru deyilsə və belə də olmayıb əslində, tamamilə deyirsiniz ki, məntiqlə deyilib, bunun tarixi faktlarla deyirsiniz ki, belə olmayıb. O yüzden de ben isterdim ki bu bir saatte devam etsin bu program ama programımızın... Ben ama size bir şey diyeyim, bu meseleyle bağlı biz dedik ki, mesela başka yerlerde olmayıp, Misir'de de var. Bundan bağlı oyanışlar var. Ben mesela bazı meselelere baktığımız zaman oradan da bunun şahidi oluruz ki, orada da bu söhbətleri deyenler var. Vaxtıyla mesela başka cür dediği sözlere göre, mesela Fizilalül Quran adlı təfsir yazan bir Seyyid Qutub var idi. Adamı mesela Misir'in özünde. Edam edirlər, edama gedərkən də gətirirlər ki, kəlmə-i şəhadəti gətir. Mən deyirəm, bunu dediyimə görə, daha düzgünlü ifadə elədiyimə görə bugün asılıram. Bunlar olub, tarixdə sonra Muhammed İqbal olub, sonra məsələn, Türki dövlətlərdə yaşamış, ismini indi unutdum, bir çox insanlar olub. Bu günlərim də var. Ərəbistanın özündə məsələn adam var idi, Səudi Ərəbistanın özündə. Biz adını deyəndə dedilər ki, o ev həbsindədir, siz hardan bilirsiniz deyə onu. Biraz qəribə qarşılamışlar. Yəni, var insanlar. Biz sadəcə olaraq bilmirik, xəbərsizik. Yəni, bu elə bir şeydir ki, Qurana qayıdış, Quranın əslinə dönmə anlayışı var. Sadəcə olaraq bir şeyi düşünək ki, həqiqətən mən qrup rəhbəri olaraq həccə adam aparmıram, başqalarının etirazlarını başa düşürəm, sonra umrəyə qrup rəhbəri kimi getmirəm, bunu biznesə çevirməmişəm, çevirənlərə də başa düşürəm özləri, bilərlər, tələbat var yəqin ki. Amma bir şey fikirləşək ki, bu insanlar deməklə mən özümə nəsə istəyirəmmi?
yoxsa Allahın kitabına mı dəvət edirəm? Deyirəm, mənə yox, mənim dediklərimi açın, özünüz baxın. Yəni, digər ailələrlə müqayisə edin. Yəni, bu araşdırmaları mən ailəmdən də uzaqlaşıram, günlərlə başqa yerdə qalıram, tədqiqatlarımı aparıram, bundan bağlı bəzən videolar çəkirəm, bəzən bəzilərini qoyuram ki, gələcək vaxtlarda bunlar aktiv olsunlar. Yəni, bilirsiniz nətərdir, bu ciddi araşdırmalar həqiqətən ömür gedir, gün gedir. Mənim görəsiz, məsələn, ayca övladım belə deyir ki, belə atalıq mı olar şeydən? Deyirəm ki, oğul, mən tək sənə görə eləmirəm. Hmm. Da. Artıq bu cəmiyyət üçün, cəmiyyətin oyanışı üçün edilən şeydir. İnanıram ki, Rəbbimizin izniyle bu fədakarlıqların da bir nəticəsi olacaq. İnsanlarımız oynayacaq. Biləcəklər ki, bəli, biz onlara bizdən heç bir zərər deyil. Əksinə insanların oyanması üçün bir təkandır, bir dəstəkdir. Və bunu da inşallah ümid edirəm ki, özləri anlayaraq dərk eləyəcəklər və həyatlarına da tətbiq eləyəcəklər. İmkansının son sualını verirəm sizə. O deyir ki, yaxşı, biz rəhmətə gedəndən sonra onda sizin necə yola salacaqlar? İstədiyiniz kimi yola salın, problem deyil. Məsələn, istəyirsiniz bugün Nepalda dünyamı dəyişsəm, məsələn, orada yandıracaqlar, problem nədir? Və yaxud da deyək ki, heç təyyarədə olduğum zaman partlasa nə edəcəklər, heç onu da tapmayacaqlar. Tapanda da istəyirsiniz, yuyun, istəyirsiniz, yumursuz, canınız sağ olsun. Mən əsas odur ki, sağ ikən necə oldum. Öləndən sonra hansı formada bastırdınız, bunun İslam'a, dini aidiyyəti yoxdur. Çünki bu günlərimdə İslam adı altında tətbiq olunan həmin o anlayış İslamdan əvvəl də eyni şəkildə tətbiq olunur. Onun davamı. Təbii ki. Yəni həmin yəni, İslam onu, çünki İslam onu dəyişmədi, niyə ona ehtiyac yoxdur dəyişməyə? Çünki burada bütpərəstlik əlaməti yox, burada şirk əlaməti yox, burada tövhidə zidd olan bir anlayış yox. Burada nə var ki, bastırırsan, yuyursan, kəfənləyirsən və salam. Elşad bəy, əziz dostlar, əslində Azərbaycan ümumiyyətlə işıqlı düşüncəsi olan insanların və elm xadimlərinin, din xadimlərinin vətəni olub. Hətta məşhur Şeyx Şamil belə Azərbaycanda, onun müridi də Azərbaycanda olub, bizim Kürdəmir şəhərində və bir çox işıqlı ideyalar, təksə dini ideyalardır, işıqlı ideyalar bu məmləkətdən dünyaya yayılıb. O yüzden də bizim İşıqlı düşüncəli Elşad Miri sizə öz düşüncələrini, öz fikirlərini çatdırdı. Siz isə sadəcə dinləyib və müzakirələrə qoşulun. Müzakirələrə qoşulmaq üçün komitlərdə fikirlərinizi yazın. Komitlərdə fikir yazanlara bir ricam var. Yəni, ola bilər, çünki mən də bu komitləri bəzən oxuyuram və bəzən oxuyub mənə deyirlər. Bilirsiniz, hər kəs öz evindəki ədəb ərkanı cəmiyyətə çıxardır. Hər kəs, inanın mənə. Siz orada söyüş söyəndə, bilmirəm, Elşad bəyə aşağılamaq istəyirsiniz, laf tutaq ki, mənə aşağılamaq istəyirsiniz, siz ancaq özünüzü aşağılayırsınız, valideynlərinizi, bütün yaxında olan insanlarınızı aşağılayırsınız. Ay yox, Elşad bəyin dediklərinə, fikirlərinə hansısa kontr argumentləri varsa, onlar çox önəmlidir. Və inanın ki, mən oxumasam da oxuyub mənə deyəcəklər kontr argumentləri və biz burada hökmən o fikirləri müzakirə edəcəyik. Like şərhəsini tıklayın, əziz dostlar. Kanalımıza abunə olun. Təşəkkürlər. Tanrı sizi qorusun.